Çox-çox təşəkkür, hörmətli Həbib bəy. Eləcə də icazə verin, mən öz səmimi təşəkkürlərimi bildirim otağımızın başqa dəyərli adminlərindən, hörmətli Leyla xanım müştəhidi, cənab Təbriz bəy 53 və digər dostlardan. Doğrudan bu Azərtaq otağı Azərbaycanın deməli diaspora intellektualizminin gəlişməsində demək olar ki, ən böyük rollardan birini oynayır və oynamaqdadır. Ona cəhət hər qədər biz çox təşəkkür eləsə, siz əzizlərdən yenə də azdır, xüsusilə o cəhətdən ki, bu fikir azadlığının, düşüncə azadlığının, tartışmaların, dialoqun qapısını açıq saxlamışsınız. İnsanlarımız gəlirlər ayrı-ayrı düşüncə sahibləri, fikir sahibləri, baxış və görüş sahibləri gəlirlər burada öz nəzərlərini, bilgilərini paylaşırlar. Çox-çox belə fəxr edici bir mühit yaratmışsınız və o babətdən çox sağ olun. Eləcə də mən öz salamlarımı, səmimi salamlarımı sunuram buradakı əziz dostlarımıza, otaqda iştirak edən dostlara, xüsusilə dəyərli ustadlarımıza ki, bugün buradadılar. Və mən say eləyəcəyəm elə söhbəti çox yığcam halda başlayam və bitirəm ta bizə bu fürsət yarana ki, siz əzizlərdən də eşidək və öyrənək. Onun üçün də vaxtı itirmədən mən getirəm əsli bəhsə və ümid edirəm ki, səsim də gəlir yetişir. Əgər zəifdirsə səs, ya çox ucadırsa siz əzizləri zəhmətə salmayaq, mənə bir əlamət verin orada ki, tənzim eləyim. Əgər okeydirsə də ki, çox ali, çox gözəl, mən bu monitor səhifəsinə çox baxmayacağım, ona cəhət indi nəzərə gəlir ki, səs də okeydir və mən söhbətləri davam edəcəyəm. Saygılı dostlar, Həbib bəy buyurduğu kimi, bizim bugünkü söhbətin ünvanı ideolojidir. İdeoloji nədir? Çoxdandan idi ki, mən elə istərdim bu topikdə bir söhbətlər geçsin və elə bunu tənzim eləmişdik ki, elə bugün danışılsa halda ideoloji haqqında, sonra da vurdu bu bəhsilər ki, elə hərdən bir araya çıxır Azərbaycan sözü, Azəri sözü, Azər, Türk sözləri, bunların hərəsinin yeri və məkanı və önəmi və əhəmiyyəti Azərbaycan söyləmində, çağdaş Azərbaycançılıq mübarizəsində, azərbaycanlıların millətləşmə sürəcində, antirasisti türkçülük mübarizəsində və bu bənzər mübarizələrimizdə. Mən elə bu cür təşxis verdim ki, çox yaxşı olar ki, bu iki bəhsi qataq bir-birinə, o zaman ki, elə ideolojidən danışırıq, eyni halda bu məqulələrdən də, qavramlardan da mən elə misallar gətirim ta bəhslər biraz aydınlaşsın. Həm də ki, bir işin problemli yeri vardı bizim ümumi söyləmimizdə. O da nəzərə gəlir ki, məmulən gərək məsələn, biri durub Azər sözünün, Azəri sözünün, Azərbaycan sözünün, Türk sözünün kökündən danışsa, yalnız və yalnız bu insan hətmən gərək bir tarixçi ola, müvərrix ola. Halbuki aslan o cür deyil. Bu baxışlar, yəni düzdür tarixə varid olmaq mühümmüdür, o hozaya varid olmaq mühümmüdür, amma o hamısı deyil bu işin. Yəni bu qavramlar nə cür düzəlirlər, nə cür məna edilirlər, nə cür yenidən məna edilirlər, müxtəlif elmi hozalarda necə bunları araşdırırlar, bunlar dəyişik-dəyişik disiplinlərdir, baxış metodlarıdır və şivələridir ki, bugün birindən biz danışacaq ki, o da ideolojik baxışlardır. İdeoloji, yəni nə cür gəlir özünü rəbt verir, məsələn, Azəri sözünün tərifində, Türk sözünün tərifində, Azərbaycan sözünün tərifində. Bu bəhsi qabağa aparmaq üçün, əziz dostlar, mən elə gedəcəyəm ideolojiyə və lap elə o ideolojinin kökünə, o zamandan ki, deməli, klasik Yunan fəlsəfəsindən və Əflatunun əlində başlanır və popülarlaşır ümumi halda. Əflatundan, yəni o presokratik fəlsəfələrdə də ideolojidən, ideyalardan söz gedir. Mütləq Əflatunun əlindədir ki, bu ideyalar məbhəsi, formular məbhəsi daha çox
teori ve felsefe bir açıdan dillere düşür. Elə mən də oradan başlayacağım. Eflatundan sonra çok qısaraq keçəcəyik aydınlık dönəminə, enlightenment'a, yani 18-ci əsrə. Sonra Marksizmin etdiyi xidmətlərə bu ərsədə, sonra gələcəyik postmodernizmə. Əlbəttə qorxmayın, çox uzatmayacağım bəhsləri, elə yığcam halda. Mən o dəfə ki burada danışırdım, gördüm ki bir çox əzizlər təkid edirdilər ki bu postmodernizm məqüləsi də biraz açılsın. Elə bunu bugün ideolojik bir açıdan və postmodernizmin ideolojiyə nə cür deməli baxışı vardı, o cəmbəsindən mən açıqlayacağım. Ta sonra geçək 5-ci qismətə ki realist baxışdı ki bugün məsələn təhsil sistemlərində elə çağdaş fəlsəfədə və modern deməli cəmiyyətşünası teorilərində işlənir. Onların hamısından deməli onların o əsas və təməl cəmbələrini çox sürətlə deyəcəyəm və sonra bu misalları verəcəyəm ki görək bu mühüm qavramlar ki bugün Azərbaycan və Azərbaycançılıq söyləmində vardı. Bunlar necə tərif olur və necə ideoloji gətirir özünü, bunların necə tərif edilməsində dəxil edir, dəxalət verir. Saygılı dostlar, bildiyiniz kimi Əflatunun fəlsəfəsi ki elə dayanır lap o klasik fəlsəfənin, yəni dünya fəlsəfəsinin elə bir baxışdan bir növrəsinə. Məsələn, hududən 2400 il bundan qabaqdan söhbət gedir. Əflatun çox bir xidmətlər eləyibdi fəlsəfiyə. Bunda əslində söz yoxdur. Bir çoxları Əflatunu Əflatun haqda belə bir nəzərləri vardı ki, deyərlər Əflatundan sonra əslində bu fəlsəfə və fəlsəfi düşüncələr ki, araya atılmışlar. Yalnız Əflatunun dediklərinin elə biraz oyan-biyan eləyib, genə eyni sözləri deməkdir. Əlbəttə ondan razılaşmaq olmaz, vəli söhbət buradadır ki, o Əflatunun doğrudan Platonun başqa deyişlə əhəmiyyətini doğrudan bilə çox mühüm təsirlər buraxmış. Bunun bir nəzəriyyəsi var, saygılı dostlar, fəlsəfədə. Misallar teorisi, mosol aləmi, aləmi mosol ərəbcədə də, farsçada da deyərlər ki, onu mən daha çox uyğun gördüm bu ideoloji bəhsinə. Başqa deyişlə, idələr dünyası. Bu teorunun əsası nə idi? Əflatun deyirdi ki, o varlıqlar ki, bu fani dünyada, maddi dünyada, material və materialistik dünyada vardılar. Bunları biz çeşitli adlarla tanıyırıq və adlandırırıq. Məsələn, at. Birdən baxısız görürsünüz ki, Koroğlunun atından danışırıq. Qırat, Durat, Koroğlunun atları. Rüstəmin atından söz gedir, Rəxş. Bozatdan söz gedir, Qaçaq Nəbinin atından, Dədə Qurqudun atından söz geçir. Elə də məsələn deyirik, qırmızı at, ağ at, qara at, məsələn Zülcənahdan at gedir, İmam Hüseynin atından. Deyirik məsələn kök at, arıq at. Bu hüviyyətlərdə deməli bu tənəvvülər var. Bu məsələ Əflatunun zəhnini çox özünə məşğul etmişdi. Bu deyirdi ki, nədir olar ki, sizin zəhninizdə atdan bir ümumi imaj olsun, eyni halda danışmağa gələndə məcbur olasınız ki, atları müxtəlif zatlara bənzədəsiniz və müxtəlif karakter verməklə eləyə biləsiniz, təşxis verəsiniz ki, hansı atdan söz gedir. Yəni, o universalizmlə particularizmi, o deməli, ümumi halda bir atın anlamı ilə atdan olan o xüsusi anlam. Bu ikisini necə barışdıra bildik? Bu gəldi belə bir teoriya yetişdi, nəzəriyyə yetişdi ki, bəli, tüm bu aləmi vaqe, indiki dünya, konkret hisslərin və maddi bir dünyadır, hisslərin dünyasıdır. O cür ki, biz bunu hisslərlə eləyə bilirik, deməli, bunun mahiyyətinə baş aparaq, biləh, məsələn, nədir? Təcrübə eləyirik, məsələn, iyiliyirik, görürük, eşidirik və o tərixlə də adlandırırıq bu dünyanı. Ona cəhət bu dünyada elə bütün varlıqlara, fenomenlərə ad qoymaq üçün biz öz hisslərimizə möhtacıq və tüm hisslərə möhtacıq. Gərək bu cür əlvan və dəyişik olsun adlar, hüviyyət kateqoriləri.
Yoxsa məsələn durub desən at da biz burada bilmərik. Rəxşidən söhbət gedir, qıratdan söhbət gedir, duratdan söhbət gedir, bozatdan söhbət gedir ya zülcənahdan söhbət gedir. Sonra gəldi dedi ki, müntaha bu tənəvvülü hüviyyətlərin gərək bir başqa dünyada, bir başqa aləmdə, bir ruhani aləmdə bunlardan bir müşəxxəs imajlar olsun. Məsələn, at deyəndə daha siz nəm arıq at, kök at, qırmızı at, ağ ata fikir eləmirsiniz. Attan bir imaj girir zehninizə. Əflatun dedi, belə bir aləm vardı. Və o aləmin də adını misalların aləmi adlandırdı. Yəni, oxşarlar və bənzərlərin aləmi, aləmi mosol. Mosol da bilirsiniz, biləxərə ərəb dilində, yəni misalın cəmidir. Aləmi mosoldan danışdı. Dedi, o aləmdə yalnız siz eləyə bilərsiniz, təhcə atdan danışasınız. Təhcə, məsələn, arıdan danışasınız, insandan danışasınız, qadından danışasınız. Çünki onların bir universal bir imajı vardı, bir idəsi vardı. İdə də başqa bir sözdə elə həman bu misala, bənzərə və bu gəldi ideyalardan danışdı. Bunların bütövlüyündə o dünyaya dedi ideyaların dünyası və o dünyanın eləmi, o fenomenləri mütalə eləməyin adına da dedi ideyaloji. Yəni deməli o baxış ki, ideyaları, idələri, təmsilləri, misalları, şəkilləri, imajları, oxşarları və bənzərləri araşdırır. Bəs o birinci dəfə bu ideoloji sözü oradan fəlsəfiyə daxil oldu çox belə sistemli halda. İndi bunu mən niyə dedim və bunun bugünkü bəhslərimizə dostlar soruşa bilərlər, nə irtibatı var? İrtibatı oradadır ki, əziz dostlar. Baxdıqda görürük ki, indi bugün bizlərin arasında, İran türklərinin və Azərbaycanlıların arasında bizlərin söyləmində bu bəhs qabağa getməkdədir ki, məsələn, türk deyilsin, türk sözü və eynən bu həman sözdür ki, məsələn, Əflatunu özünə məşğul eləmişdir ki, niyə at və atlar niyə neçə seyirlərə bölünür. Əflatun deyirdi ki, dediyim kimi o hissiyyata üçün biz dayanırıq öz təriflərimizdə, gərəksiz ayırt eləyə biləsiniz. Bizim indi bəzi dostlar təzəliklərdə deyirlər ki, hətta Azərbaycan türkü ya Azərbaycan türkçəsi demək qeyri-elmi bir şeydir. Bu qeyri-elmini biz gərək dırnaq arasında işlədək üçün əslən çox gülünc bir baxışdır ki, gətirib elə hərzadın qabağında bir qeyri-elmi sözünü atasan ora. Yəni, bu dostlar hətta o Əflatundan ki, məsələn, 2400-2500 ilmindən qabaq bu söhbətlər olunmuş, görürsünüz, ondan da dalıya gediblər, fəlsəfi baxımından. Və mən ona cəhət dedim ki, yalnız nə tarixdən 2-3 söz bilmək, nə dildən 2-3 söz bilmək, ya Türkiyə dilini qəşəh bilmək, bu cür şeylərlə gəlib bu cür piçidə və mürəkkəb məqulələri analiz etmək olmaz. Sizin gərək imumi halda fəlsəfədən, ilumi siyasidən, ilumi ictimai və insanidən ən azı bir təməl tanışlıqlarınız ola ta eləyə biləsiniz ki, özünüzü aparıb o əzif qəribə quyulara salmayasınız. Əfəndilərimiz deyirlər ki, elə bir türk var. O cür ki, Əflatun deyirdi, elə bir at var. Münta Əflatunun 2400 ilmindən qabaq əqli oraya yetişir ki, yetişirdi ki, deyə o atı siz yalnız aləmi mosolda fəqət at bilərsiniz. Aləmi konkretə gəldikdə, çağdaş dünyaya, maddi dünyaya gəldikdə, siz gərək o atı gətirib, ayırt eləyəsiniz bir-birindən. Atlardan söhbət gedir və fərqli atlardan. O cür ki, indi fərqli türk xalqlarından söhbət gedir. Azərbaycan türki, Qazax türki, Anadolu türki, İstanbul türki, Türkiyə türki, Qırqız türki, Uyğur türki. Əfəndilərimiz hələ təzə ayılıbla, fikir elirlə, bətər kəşfiyyat azada nail olubla. Yox, hər kim bu cür desə bu istemarçıdır. Hələ baxmayaraq ki, burada istemardan da necə bir gülünc bir tərifdir bu özü. Heç ətdarın tükanında tapılmaz. Hər kim belə desə bu istemarçıdır və rasistdir. Çünki bütün türk dünyasını bölüşdürür parçalara. Yəni, baxırsınız, əziz dostlar, görürük ki, fəlsəfi baxımından bu beləncə baxışlar necə gülünc bir baxışdırlar, əslən
yani utandırıcı bir şeydi. Siz getirin alan mını 21. asırda tercümeliyin İngilizce'ye, koyun bir 5-10 öğrencinin kabağına, mesela deyin ki, bu bugün Azerbaycan'da böyle bir diskurs kabağa getməkdədir. Her kim desə Azerbaycan Türkçəsi deyirlə bu yani istimarçı və rasist. Çünkü siz gərək yalnız deyəsiniz Türkçə. İndi Əflatun bunun bir məqamını başa düşməmişdi o zaman. Çünkü biləxərə o dilsel bilimler ve bahsler de hala inkişaf etmemişti yeterince. İndi öz əsrimizde biz bilirik ki, aslında bu bir dil meselesidir ve gramer meselesidir. Aziz dostlar, elan ben burada danışıram. Benim adım Ali Rıza Əsgərzadədir. Bir 7 yaşında uşaq fərz eləyin. Gedib de bir 2 nəfər Azərbaycanlıya istir bu xəbəri versin. Ki Ali Rıza Əsgərzadə bugün Paltakda Azertak otağında danışır. Bu mənə neçə şəkildə deyə bilər? Təbiisi deyəcək ki, məsələn, Əli Rıza otaqda danışır. O iki nəfər bilafasilə bundan bu sual eləyə bilərlər ki, bu hansı Əli Rızadır? Bizim maşallah neçə Əli Rızamız var ki, onlar hamısı məndən də çox aydındılar, ziyalıdılar, sahib nəzərdilər. Deyərlər, ay qardaş, sən sayın Əli Rıza Ərdəbilidən burada söhbət gedir. Əli Rıza Miyanalıdan söhbət gedir. Bu 7 yaşında uşaq qramer baxımından ona görə ki, eləyə bilə öz fikrini və düşüncəsini hali edə o biri tərəfə, məcburdur ki, dura deyə Əli Rıza Əsgərzadə orada danışır. Baxısınız, bunun indi bu mərhələdə nə Türkiyə dilini qəşəh bilməyə rəbdi vardı, nə tarix bilməyə zada rəbdi var, sadəcə qramer məsələsidir. Ki, bunu bizim bu dostlar görə bilmirlər. Məsələn, götürüb ingiliscə bir məqalə yazanda bir dəfə yazmışam Azəri türkçəsi və Azərbaycan türkçəsi. Bunların birəsən acıq elədi, əncəməri qələmdən çıxdı getdi. Aa, niyə Azərbaycan türkçəsi yazıbsın, türkçə birdir. Əzizim, sənin müxatəbin kimdir axı? Biz nəm Əcəbşərin filan kiçik kəndində indi danışmırıq ki, öz aramızda. Duraq deyək, türkçə hamı başa düşə. Sən bir, deməli, aləmsəl bir mühitdə danışırsan, sənin çeşitli müxatəblərin var, gərək ona sözü hal eləyə biləsən. Əslən, bunun ideolojiya, nəm ırqa, nəcada, türkçülüyə, azərbaycançılığa, iransılığa, farsçılığa rəbdi yoxdur. Sadə bir qramer məsələsidir. Mən gərək deyəm ki, Azərbaycan türkçəsi tamını ayırt eləyəm Türkiyə türkçəsindən, Qazaq türkçəsindən, Türkəmən türkçəsindən. Bəs bu o məsələ, əziz dostlar. Yəni, istəyirəm, göstərəm ki, burada biz bu işləri elə bu cür Beqolo rəhmətli pişəvəri deminə tutub gedəndə bizim bu söyləmlər nə dərəcədə gülünc bir halətə gəlir çıxır və təəssüflə bu adamlar nəm zora basmaqla, ona mına tohin etməklə, gizli adzad altında yaman yamandalı sica cəmaatin başına yaydırmaqla, istillə cəmaati sukuta vadar etsinlər və öz bu cür gülünc fikirlərə dursunlar, elmi baxış adı da qoysunlar və deməli bizə təhvil versinlər. Bu mühümmüdür ki, oradan başlayaq və görək ki, o Əflatun necə baxmışdı. Bunu da mən izafə eləyim ki, Əflatun özü elə öz zamanında bu formular nəzəriyyəsinə, idələr, misallar, bənzərlər nəzəriyyəsinin o çatışmamaz nöqtələrinə bu vaqif oldu və onu özü də mətrəh elədi. Dahi heç dalısını da tutmadı o ömrünün axırlarında. Ondan sonra onun şagirdi Ərəstü gəldi, Bekülmünü qoydu qırağa. Dedəsən, bu gülünc bir məsələdir ki, siz durasız deyəsiniz, bir aləmi mosol var, o aləmi mosolda məsələn, hüviyyətlər, zatlar hamısı əriyir, zob olur bir dənə universal hüviyyətdə. Dedilə, nə mənə var, budur, siz gərək gətirəsiniz, bunların hamısı burada deməli tartışasız və araşdırasız konkret toplumlarda, konkret insanların içində nəticələr alasız. Dedi, əslən, Əflatunun bu çəkdiyi zəhmət bu həqdə də tam səmərsiz idi. Sonra İbn-i Sinazat başqaları da nəzər vermişlər. Artıq indi, yəni, bu teori, bu fəlsəfi teori Əflatun tərəfindən heç universitələrdə zatda da mətrəh olmaz. Məgər bu ki, biri doğrudan klasik fəlsəfə sahəsində təxəssüsə sahib ola, yalnız o cür adamlar bilərlər ki, belə bir nəzəriyyə zat da varmış. Hələ durubla bizə
kavramzat dersi verirler ki, yox, Azərbaycan türkçəsi deyilməz, yalnız yerə türkçə deyəsiz. Qardaş, bir ged 2400 il qabağa, gör axı bu bəhsilər o zaman olunubdur, həll olub gedib dişinin dalısıca. Sən təzə ayılıbsan, xəbərin yoxdur bu sahələrdən, fikir eləyibsən, bətər bir şeylər zatlar kəşf eləyibsən da. Çünki məsələn şayət Türkiyə türkçəsini biraz yaxşı danışırsan. Axı onun elminlə rəbdi yoxdur ki, elmi gərək gələsən, hər tərəfli görə biləsən heç olmasa. Görməsən də bir görənlər baxıb görəsən nə deyiblər, necə araşdırmışlar bu məsələni. Əziz dostlar, oradan mən çox qaçaraq getirəm aydınlıq əsrinə. Görək bunlar ideolojiyə necə baxmışlar. Əflatun ümumi halda ideolojiyə negatif bir açıdan baxmamışdı. Və ümumi halda elə demək olar klasik Yunan fəlsəfəsində də belədir. Əflatun deyirdi ki, fəqat əql tərqi ilə siz gəlib bu aləmi mosoli araşdıra bilərsiniz, hissləri gərək qoyasız qırağa və o araşdırma əməlinin və metodunun özünə bu dedi ideoloji. Yəni, ideyaları araşdıran elm və düşüncə və metodoloji. Müntəqə, aydınlıq əsrinə gəldikdə ki, biz deməli, 18 Urupanın 18-ci əsrindən söhbət gedir. Yəni, bir kulli nəzər verə bilsə, aydınlıq əsri, əsr-i roşəngəri, enlightenment, İngilis inqilabı 1689-cu İngilis inqilabından başlanır və Fransanın 17-89 inqilabında da bir çoxlarının nəzərinə görə öz ovcuna və axırına yetişir. Bunlar da, bilirsiniz ki, aydınlıq dönəmi ən mühüm dönəmlərdəndir, elə Urupanın tarixində, Urupanın intellektualizm və təfəkkür tarixində, elə də demək olar hətta dünyanın tarixində elmi baxımından. Məsələn, bu dövrədədir ki, elə bu disiplinlər, elm hovzələri meydana çıxır. Nəm sosiyolojidir, tarixdir, iqtisadiyyatdir, siyasiyyatdir, psixolojidir. Bunlar hamısı yeni, modern disiplinlər kimi, elmi hovzələr kimi fəlsəfədən ayrılırlar. Əlbəttə, indi ola bilər bəzisi, məsələn, bir 20-30 il enlightenmentdən, proper enlightenmentdən sonra, vəli rişəsi, kökü hamısının oradadır. Ona cədə o çox mühüm bir dönəmdir Avropa tarixində, elə də elm tarixində. Bunlar bir nailiyyətləri əldə etdilər, bir çox da xidmətlər elədilər, contributionlar elədilər elmə ki, çox uzun bir bəhsidir. Mən ora qədər ki, ideoloji məbhəsinə mərbut olur, ondan danışacağım. Saygılı dostlar, bunlar gətdilər elm məsələsinə və metodi elmiyə, rəviş elmiyə çox böyük əhəmiyyət verdilər. Rasionalizm ki, bizim bəzi dostlar deyirlər, rasionalizm, rasionality, yəni əqlçilik, xirədgərayı, onun da kökü ümumi halda, elmi halda oradadır. Bunlar gətdilər, dedilər ki, biz gərək elmi baxaq. Elmi baxışı da tərif elədilər. Elmi metod nədir ki, genə donad indi gələcəyəm misalından və hər o zat ki, elmi baxışdan uzaqdır, elmidən, rasionalizmidən, əqlidən və xürəddən uzaqdır, ona dedilər xurafə, prejudis. O cümlədən məzhəb. Əlbəttə, bunların içində məzhəbi adamlar da var idi. Müntəqə, bu ümumi gedişat, o cəriyanın ki, məsələn, o ensiklopediya ki, 17 cild yazılmış bunların ədəbiyyatı zadı, millərcə kitab zadı yazılmış, o mühüm ideyaları bunların göstərir ki, ümumi halda məzhəbi də gətdilə qoydular elə o xurafə kateqorisinə. Məsələn, Voltaire kimi adamlar, Montesquieu kimi adamlar çox belə tənqidi baxırsa, Rousseau-nun özü, məsələn, Kant'ın özü düzdür ki, mühafizəkar adamıdır, açıqca demədi və kullan bunların məzhəbin öz ruhu ilə də əgər mübarizə etməsəydilər, o hakimiyyətdə olan kilisanın əleyhinə qalxmışdılar və söz azadlığı istəyirdilər. Bəs bunlar dedilər, o zat ki, elmi deyir, qeyri elmidir, xurafədir və sonra o xurafatın, o prejudisin də adına dedilər ideolojik. Həm baxış ideolojik olur, həm elə o fikir sistemi və o düşüncə ki, özünü orah edir. Ona dedilər ideoloji.
Məsələn, Kant, əziz dostlar, bir zatdan istifadə eləyibdi, latin lüğətindən, sapere adei, deyir ki, bilməyə cəsarətin olsun, sual eləməyə, yeni, başqa cürə düşünməyə cəsarətin olsun bu əsridə. Yəni, insana deyir ki, öz əyağının üstündə dur, özün beyni ilə və zihni ilə və ağlınla fikirləş və kilisanın zəncirini öz düşüncəndən, beynindən, fikrindən, ağlından qır. Və o zaman ki, məsələn, 1784-də Almanın məruf bir dərciləri bu sualı qoymuşdu ki, Aufklärung nədir, Enlightenment, aydınlıq nədir? Bir neçə nəfər filosoflardan buna cavab vermişdi və jurnalistlərdən zaddan. Kant da onların biri idi və Kantın cavabı qəbul olundu o nəşriyyə tərəfindən. Kant ümumi halda bunu demişdi. Demişdi, aydınlıq odur ki, sual eləməyə cəsarətin ola, bilməyə cəsarətin ola, öz fikrini işlədəsən, öz ağlını işlədəsən və məlumat kəsb eləyəsən. Bu nə deməkdir? Bu o deməkdir ki, o bilgilər və düşüncələr ki, kilisa tərəfindən sənin zehnüvə girir və dolur, onun qabağında dayan öz ağlıva rücu et, rasional bir halda fikirləş və həsi hüsdən öz fikrinlə təşxis ver. Nəinki filan, məsələn, malla gəlsin sənə desin ki, həqiqət budur, həqiqəti mütləq odur, nəm cəhənnəm budur, beyişd odur və ilaxər. İndi bu elmi metod necə əldə olunurdu? Bunlar gəldilər söz azadlığının üstünə birinci önəmi verdilər. Çünki yaxşı bilirdilər ki, o yerdə ki, söz azadlığı olmayan, əslən hədərdir siz hələ durasınız, elmi rəvişdən danışasınız. Hansı elmi rəviş? Xüsusilə ulumi, ictimai və insanidə, fəlsəfənin özündə. Sizin gərə söz azadlığınız ola ki, bir-birinizi çalışa çəkəsiniz, bir düşüncəni əslən araşdırasınız, onun zəif nöqtəsini, qüvvət nöqtəsini göstərəsiniz və bundan qorxmayasınız ki, mən öz nəzərimi saf, sadə, şəffaf desəm, məni tutub atacaqlar zindana, nəm, dərimi soyacaqlar, dilimi kəsəcəklər. Ona cəhət gətdilər, birinci önəmi verdilər söz azadlığına. O adamlar ki, söz azadlığının qabağında dururdular, o cümlədən kilisə, onlara dedilər, bunların baxışları ideolojikdir. Genə bunu nə cür rəft veririk? Bu cümlərimiz nə iş görürlər? Azərbaycan alimi Dökür Məhəmmədzadə, Hüseyin Məhəmmədzadə sədiq düzgün gedib zəhmət çəkibdir, bir məqalə yazıbdır Azəri sözünün kökü haqqında. O yanda, bir yanda yayılıbdır əlbəttə o sitələr ki, bu əfəndilərimizin çəngindən azaddılar indi bir Azərbaycan aydınının. Fərz eləyək de gərəndiş, başqa cürə düşünən bir Azərbaycan aliminin fikrini yaymışlar. O adamlar ki, bu fikri yayırlar, bunlar hücuma geçmişli onların əleyhinə. O cümlədən bizim burada bu əziz Leyla xanım müctəhidinin hər kim bunu yaysa düşməndir, türk düşmənidir, xaindir, götürün, yığışdırın, bu nə işdir? Yəni söz azadlığı ilə burada əməli halda bu cür aşkarcasına müxalifət. Hələ bəzilərdə düşüblər ya ki, məsələn xanım müctəhidi niyə burada özündən müdafiə edir? Özündən müdafiə edir, elə sən də mən də gərək müdafiə edə, ta biz bu söz azadlığını qoruya bilək ki, fərqli düşüncələr gəlsinlər, mübadilə olsunlar, tartışılsınlar, ta biz görək ki, hansı yol bizi aparıb məqsədə çatdıracaq, Azərbaycan millətinin mənfəəti hansı yoldadır. O adamlar ki, zorla gəlirlər, istirlər qıfıl vırsınlar, daşıqlar, qumbağa, onların düşünələridir ki, ideoloji. Çünki icazə bilirlər ki, insansal fikirlərini yansın. İlələr gələmdən ki, dönəm təsaldalar, bəhbəcəb elmi adamdırlar. Şimdə qudrət oxtubarın yandadır. Ay, bələm, nəyə şöyrə bu qandadır yox? Gördün ki, bu lapın internet fəzasında ki, mənim belələrim ki, toxuşdur. Siz o yazın hamı tərişməyibdir. Və söhdür bərahəni dəmiş, sərmiz, bu ustada alimərim sayın dürsədənmiş, hər kim ki, bəqəm vırır, bunun o təqir edici ədəbiyyatından və sözündən amanda qalmayıbdır. Siz onun adını qoysunuz elmi rəviş, elmi təhqiq. Deməli, 200 il qabaq ki, Əhd-i Rövşəngəri də bu məsələ mətrəh olmuşdu. Onlar buna deyirdilər ki, ideolojik baxışdır. İdeoloji odur ki,
söz azadlığının qabağında dursun. Qoyun insanlar danışsınlar, siz də gəlin nəzərinizi verin, siz də o insanların biri. İndi də məsələn götür bərahəni 60 il gedibdir farsı dilində təhsil alıb yazıb pozub sənin kimi Türkiyə dilini yaza bilmir, öz ana dilini yaza bilmir. Da durub onu təhqir eləmə. Sən onu təhqir eləsən, xub onu həzf eləsən o səhnədən. O cür bir qalın qəyim, ağır səngin alim da durub gəlib orada səndən mücadiləyə girməz ki, sən o gözəl ədəbiyyatı işlədəsən deyəsən, ləyaqətsizsən filansan ana dilində iki cümlədə yaza bilmirsən. Təhqirin iki buynuzu olmaz ki. Təhqir yani bu və sansor da yani o. İnsanları o şəraitdə həzf edirsiniz və ən böyük ideolojik davranış da elə odur və çox da xətərli bir davranışdır bu bugünkü Azərbaycan hərəkatına və söyləmsəl mübarizəmizə. İndi fərz eləyin, elmi metod nə idi ki, aydınlıq əhdi mətrəh elədi. Azərbaycan sözü, Azərbaycan milləti, Azərbaycan milləti deyək ya Türk milləti deyək. Bu kamilən bir elmi, sosiyolojik bir sualdır. Bu sualda heç irad yoxdur ki. Niyə icazə vermişsiniz Azərbaycan aydınları bu sualları araşdırsınlar? Elmi metod odur ki, birincisi, siz o icazəsiz, söz azadlığının qabağında dayanmayasınız. İkincisi, o adamlar ki, gedirlə, təhqiq eləyirlə, ən şəffaf surətdə gələlər öz təhqiqlərinin nəticəsini başqa insanlarla paylaşalar. O insanlar özləri bilərlər ki, bunların hansısı Azərbaycan millətinin faydasınadır. Çünanba siz Azərbaycan millətinin faydasından və mənafeyindən çəkinirsiniz, istəmirsiniz, dilizə gətirəsiniz və ya görməyə gözünüz yoxdur. Onu istəyirsiniz, salasınız kölgə altına zada ki, bu sözlər aslan olmasın. Və ideoloji yani o. İndi dünyada 200-ə yaxın parça dövlət millət var, millət var. Elmi metod yani nə mənə? Elmi metod yani bu ki, gəlin görək bu millətlər necə millət olublar, milli dövlətlərini qurmuşlar, milli vətənlərinə sahib durmuşlar, biz də bunlardan öyrənək. Buna da deyərlər comparative metodoloji, yani o tətbiqi metod. Elə həm ədəbiyyatda var, həm ilumi siyasidə var, həm ilumi ictimaiyyədə var. Niyə qoymursunuz? Niyə bu millət durub deyəndə mən Azərbaycan millətiyəm, ona qərə yaxırsınız, nə tökülürsünüz onun başına filan ki, niyə bu sözü dedi? Yox, necə Kürt deyir, Kürt milləti, bizdə gərək deyək Türk milləti. Mən bir dəfə də bunu demişdim, yazıq Kürt. Bizdən də dalıya qalmış bir xalqıdır. Heç zaman eləyə bilməyib ki, o öz milli vətəninə sahib çıxsın, dövlətini qursun və dursun desin, məsələn, bu Kürdistan millətidir. Burada yaşayan Türk, Kürt, filan, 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 bunlar da Kürdistan millətinin üzvləridirlər. Mən niyə gərək gedəb o xalqın aydınlarının dalısına düşəm, onlardan dərs alam. Mən gərək gedəm o müvəffəq təcrübələrdən dərs alam. O cür ki, bugün Türkiyə ziyalıları özlərinə gəlmişlə və istillə dərs alsınlar. Birdən-birə ayılmışla, görmüşlə, baba, dünyada ayrı bir qavram da var. O da Türkiyə millətidir. Türk milləti yox, Türkiyə milləti. Türkiyədə yaşayan Türk, düzdür Türkiyənin əksəriyyət əhalisini təşkil etməkdədir, amma o bir etnik qrupdir. O cür ki, Kürdü bir etnik qrupdir. Mütəm, millət siz gətirirsiniz, modern dünya gətirir, millətin adını qovuşdurur torpağa, deyir Türkiyə milləti. Mən demirəm, Türk milləti demək olmaz, onu da demək olar. Vəli, yenə də gəlirik elmi metoda da. Elmi metod nədir? Elmi metod gətirir, bunların içində dərəcə qoyur. Deyir ki, məsələn, üçün Türk milləti demək, müstəqimən etnikdən gəlir, qaldırılır millət səviyyəsinə, o mütərəqqi görünmür. Xüsusilə Hitlerdən sonra və İkinci Dünya Savaşından sonra modern dünya, sosialist dünya, liberal dünya əhəmiyyəti gətdi, qoydu torpağın üstünə. Durur deyir Alman milləti, da demir Arya milləti. Sab elə Kürt də bir vətənə sahib olsa, o da məcbur olacaq deyə Kürdistan milləti. Diqqət edirsiniz. Yəni biz bu cür zatları öyrənirik. Sual atılla qabağa. Əgər o cür olsa, Xorasan türkü, İsfahan türkü, Sabah, Xuzistan türkü nə cür olacaq? Çox da məntiqi sualdır. Yəni,
biz de gerek kaçmayaq bu cür suallardan ki. Gene gelirik elmi metoda bakırıq. Başka milletlerin, devletlerin, milli vətənlerin təcrübəsinə bakırıq. Baxdıqda görürük ki, dünya bu məsələni çox məntiqi halda həll eləmiş. Bugün biz oturmuşuq burada Kanada'da 40 min nəfər fərz eləyin Azərbaycanlı var. Biz Azərbaycan diasporasıyıq. Azərbaycan vətəni öz yerindədir, milləti öz yerindədir. Biz də Azərbaycan diasporasıyıq. Burada da Kanada millətinin üzvləriyik. Sabah elə Xorasan türkünün də qəziyyəsi odur. Azərbaycan milləti öz dövlətini gərək öz tarixi torpağında qura, öz milli vətəb dura. Xorasan türki ilə bunun rabitəsi nədir? Xorasan türki bunun diasporasıdır. Xorasanda yaşayan türkəmən də Türkmenistanın diasporası olacaqdır. Bir əcib qəribə bir oyunlardan çıxırlar ki, o Azərbaycanın önəmini əldən alsınlar. Mən elə burada bu fürsətdən istifadə edib bu diaspora sözünü istəyirəm biz öz milli mübarizə ədəbiyyatımıza daxil eləyək. Çünki bu dünyada vardı. Bu hər yerdə vardı, yalnız bizdə yoxdur. Bizdə də yoxdur, illəti var. Çünki o məntəqədə kullan irticai bir düşüncələr hakimdir. Dövlətlər heç zaman icazə verməyiblər ki, bu cür şeylər araşdırıla. Bu cür şeyləri araşdırmaq üçün dediyim kimi gərək söz azadlığı ola, universitetlərdən çıxır bu cür zatlar. Təhqiq oluna, üstündə işlənilə, alimlər gələlə, müxtəlif sahələrdən, nə təhbir sahədən, nəzər verələ, nəticəni qoyal ortaya. Durur, bir terminlə çıxır meydana, ona deyir diaspora. İndi deyilir ki, məsələn, Tehran türkü nə olacaq, bəs sabah, Kərəş türkü nə olacaq? Heç zat elə öz yerindədir. Əgər milli şüura yetişibsə, sabah Azərbaycan ayağa qalxanda, əgər istəyəcək Azərbaycanla ayaqlaşa, birləşə ki, Azərbaycanın qucağında oturublar, Azərbaycanın evladıdır. İstəməsə, o da onun istədiyi yola gedə, müntəq yenə də Azərbaycanın diasporası olacaq, Kərəcdə. Necə ki, Azərbaycanı özünə milli vətən kimi tanıyır. Mən bir dəfə adamını demişdim, bizim dostlardan biri təhqiqat aparmışdı. Tehranda siz hər yerə gedirsiniz, görürsünüz, Azərbaycanlılar, türklər orada yazırlar ki, Məscid-i Azərbaycani hay sakini mərkəz, Məscid-i Məraqi hay sakini Tehran. Bizim bir, mənim rəhmətli atamın əmi oğlanlarından biri, deməli bir mallı idi Tehranda, bunların o nəslin o qədər bilirsiniz ki, Farsı savadları zadı yoxudur. Bir gün biz bunlarda qonağıdıq, başqa bir malla da orada var idi Azərbaycanlı mallalardan. Bu dedi mən dedi ki, bəy o zadı istirəm. O şeiri mənə verməyibsən hələ. Bu gətdi bir öz əli ilə yazmışdı, buna bir şeir verdi. Biz də belə biraz konçkav olduq. Dedik ki, acaba bu nəyə də siz verdiniz ona? Onu oxudu. Dedi ki, bilirsiniz bir dənə şeir var. Şeirəm o Baba Tahir Üryandan zatdandır ki, o mühüm bir beyti budur ki, deyir ki, tabut mərə cay bolendi beqızari, tabad bərəd buy mərə bər vətən emən. Dedi, bunu yazmışam. Çün dedi ki, Azərbaycanlı mallalar Tehranda, hətta o mallalar ki, farsı bilməzlər, qəbir üstündə, məsələn, o tədfin, dəfn mərasimlərində heç olmasa bu bir dənə farsı şeiri oxurlar. Və oxuyanda da deyir, hamı ağlar. Çün Tabad bərəd buy mərə bər vətən emən. Vətən haradır? Azərbaycana hekayət edir. Deməli, o Azərbaycanın diasporası da orada. Vətəninə çönür və vətənə o cür baxır. Dünyamını belə həll eləmiş. O olacaq bizim diasporamız. Əgər yanı qatıla bilməsə, bu da xiyal aləmində həll olmaz. Mən bir dəfə də demişəm, meydanda, mübarizə meydanında həll olacaq Azərbaycanın sərhəddatı sabah. Gətirib ikəlli ki, sini, o dedi, siniyə qoyub bizə təhvil verməyəcəklər ki. Ala bilsək almışıq, ala bilməsək olacaq diaspora öz yerində qalacaq, inkişaf edəcək, asimilə olanı olacaq, olmayanı olmayacaq. Müntəha, bir müstəqillə Azərbaycan eləyə bilər ona, çox köməkli eləyə. Əgər istiqlaliyyətlə razı dəyilsiniz, bir federalist Azərbaycan ki, öz milli dövlətinə sahib olub, eləyə bilər Tehran türkünə, Xorasan türkünə daha çox köməkli eləyə. Ta o qarışmış aş kimi ki, sizlər nəzəriyyə verirsiniz, türk milləti İran içində, İranın türk milləti, fəqət dilimiz azad olsun, hər şey öz yerində olar.
Bunu o gün danışığımda da mən dedim, modern dünya efendiler o cür baxmır ki, modern dünya deyir ki, sən türk dilini azad eləmək üçün gərəkli vətənindəki Azərbaycan ola, öz dövləti qurasan. O dövlətin əliyinə gedib o azad olacaq. Siz niyə bu Azərbaycan dövlətçiliyindən bu qədər qorxursunuz? Sorğu budur. Kim ondan qorxur? Onu gətirir. Əcibə qəribə yollarla, oyun bəzəməklə, zadla, şey elillər, türk milləti belə oldu, türk milləti elə oldu. O əflatundan da keçirlər, bir 3-400 il qabaqdan bizə teorimi oru gətirirlər ki, türk millətindən şey, düşmən oldu, sağ belədir söz Azərbaycana milli dövlət qurulması. Azərbaycan təzəlikdə də üçün əvan fəriflətləri istəyirlər biraz gücləndirsinlər, Azərbaycanı vətəni Azərbaycanı səviyyəsinə irtiqa vermişlər. Milli vətənidir. Bunu biz yazmışıq o zamanlar ki, siz internetdə zatda da yoxdur. Sizin insiz məlumdur nə zamandan daxil olmuşsunuz. National Homeland. Biz də gətirməmişik ki, bu, deməli, siyasi fəlsəfədə, siyasi söyləmlərdə National Homeland, milli vətən, böyük bir diskorsudur özü. Dostlar, Google eləsələ görərlər. Onun nationalını da qələmdən salırlar, vətən Azərbaycanı bir quri bir şey atır ora ki, əvan fərqliyi üçün. Yəni, ideoloji yəni bu. Enlightenment, o əhd-i roşəngəri dedi, gərək elmi metodla qabağa gedəsiz. Gəlin görək, müvəffəq təcrübələr, elə öz Azərbaycanımızın təcrübəsi. Dövlət qurmaqda, millət qurmaqda nə cür olmuş, gəlin onu təqib eləyək. Müvəffəq təcrübələri. Kürdün təcrübəsini yox ki, bizdən də yazıq hələ dalıdadır. Dururlar, əvan fərqli eləyirlər, necə kürt deyir kürt milləti, biz niyə deyə bilmərik kürt milləti? Ağacan kürt milləti ilə heç kim müxalif deyil, onu da deyə bilərsən. Vəli elmisi budur ki, türk bir etnik qrupun adıdır. Etnisitiyə dəlalət edir. Nəşinalizm, millətçilik həməşə ən geniş və məmuli elmi baxımından sən torpağı ilə rabitədardır. Azərbaycan milləti deyilsən. Bəs onda kürt nə cür olacaq? Kürt də Azərbaycan yaşayan, Azərbaycanda yaşayan kürt deyilə Azərbaycan millətinin bir parçasıdır. Mütləq etniki baxımından kürtdir. Bunun belə bir uzatmağa yeri yoxdur ki. Gəlin görək, dünya nə cür həll eləyibdir. İndi sorğu burdadır ki, biz nə cür bilək ki, dünya necə həll eləyibdir. Yenə də qayıdırıq bu elmi metoda. Saygılı dostlar, dünyada belə universitə vardı. O İran azada baxmayın ki, o geri qalmış ölkələrdə, məsələn, sosioloji, antropoloji filan departmentlər olsa da bu cür şeyləri bunlar araşdırma. Məsələn, İranda siz heç eşidib sizin deyəcəm bir ethnic relations, yəni etniklər rabitəsi bir departement ola bir universitədə. Yoxdur. Xub, dünyada ən azı 60 ildir bu departmentlər açılıbdır. Elmi jurnallar çıxır ki, tərif eləyir. Millətin mənisi nədir? Qovmiyyətin mənisi nədir? Etnisitinin mənisi nədir? Adı indi üçün farsı dilində bəzi lüğətlər yoxdur. Biz elə bu cür kör-körana gedəcəyik qabağa. O farsı dilinin və elə öz dilimizin də, deməli, o kəmbudlarından asılıdır. O gətirir, deyir, qovm. Çün etnik sözü bu dillərdə yoxdur, qovm deyirlər. Qovmi də bir təhqir edici halda işlədirlər. Bizlər də dururuq deyirik, yox, qovm deyin, millət deyin. Yəni, bu bir cür baxışdır. Heç onun da heç də iradı yoxdur, millət deyilsin. Mütləq bəzilər ki, tapılır o millət sözünün, türk milləti, kürt milləti, ərəb milləti, onu öz təbii və elmi axımından çıxar, gətirir onu, qoyur o əsli millətçiliyin qabağına ki, Azərbaycançılıq ola və Azərbaycan milləti ola, problem onda yaranır. Və problemi yaradanlar da bu əfəndilərdirlər. Çün ideolojik girillə meydana yalnız və yalnız əvan fərqli üçün. Azərbaycan adı silinsin, türsün kölcəyə, heç kim danışmasın, hamı desin, bəh-bəh, elə İranın türk milləti. İdeolojini o yerə yetirirlər ki, sonra İran sözünü də aradan götürürlər. Türk milləti. Hansı türk millətindən axı burada söhbət gedir? Genə də getdi o, Əflatunun aləm-i mosoluna. Yəni, elmi metod, deməli, İdeolojinin bu cür qabağında durur, əziz dostlar. Gərək görə, elm ocaqlarında bu qavramları necə tərif edirlər? Gərək bir tətbiqi şivə ilə meydana çıxaq,
görək o adamlar, o millətlər ki, dövlət qurma prosesində müvəffəq olmuşlar, onlar necə hərəkət eləmişlər. Görək o millətlər ki, bunların koetnikləri o birisi yerlərdədir, onları necə adlandırırlar, necə qabağa gedirlər. Biz də bunlardan öyrəşək də. Elmi metod yəni bu. Biri kindi mən ağzımı açmağa min dura deyə, aynam sən xainsən, nəm, düşmənsən, filansan, türkün düşməni, nəm, o, bu. Da buna elmi metod deməz ki, onun da yanında bir cümləsinin axırında qoysun ki, zilm düşürünəm, elmin qırağında filan. O, yama yoğuzları ki, yazıq sayın döktür sədrin başına yağdırırlar. Nə var, nə var ki, bir nəfər də Azərbaycanlı tapılıb ki, deyə ki, baba elə bu Kəsrəvinin rəvayətini biz mütləq də hesab eləyə bilmərik. Ola bilərdi elə Azəri sözü, məsələn, rişəsi geçsin, bir türk sözünə yetişsin. İndi ona da mən sonra gələcəyəm ki, o nə cürdür. Əziz dostlar, ümid ki, mən yormuram. Mən biraz da yeyinləşdirim bu söhbətləri, çox uzanmasın. Üçüncü böyük xidmət, ya contribution bu ideoloji məsələsinə marksizmdən gəlmiş. Mən bir dəfə də dedim, Marksiz bir çox zatları alt-üst eləmiş ilum-i ictimai sahəsində. Yəni, Marksizm, o akademik Marksizmdən söhbət gedir, bu iştibahi düşməsindən orada, İranda, nəm, Hizbitudə neynəmiş, nəm, Bakıda, nəm, Stalin neynəmiş filan. Bu akademik Marksizmdən bizim burada söhbətimiz gedir, fəlsəfi Marksizmdən. 1846-da Marksla Engels bir məruf kitabdır, German Ideology, Alman ideolojisi, ideoloji Almanı. Bu kitabda Marx öz baxışlarını ideoloji məqüləsində mətrəh edir. Məsələn, ideolojinin anlamı nədir? Bilirsiniz ki, Marx özü Hegelin öyrəncisi olmuş, şairdə olmuş, həməşə də onunla ehtiramla danışmış, eyni halda onu nəzəriyyələrini də, fəlsəfəsini də çox böyük intiqatlara deməli, məruz etmiş və elə ondan da çox zatlar öyrənmiş. Bir şey ki, ondan öyrənir Marx, elə bu tez, antitez, sintez məsələsidir. Bu baxış, görüş əslində Hegelinkidir. Mütləq Hegel onu çoxlu, məsələn, ruhani aləmə, məsələn, ideyalara, fikir dünyasında işlədirdi. Hərdən bir vaqeyi konkret dünyadan da ad aparırdı. Mütləq bu proseslər ki, hər zad özünün ziddi ilə davadadır filan behman, Hegelin baxışında və fəlsəfəsində bu çoxlu düşüncə aləmində, zeyn, ideyalar aləmində qabağa gedirdi. Marx gəldi, bunu Hegeldən aldı və Marx dedi ki, Hegel filvağa kəlləsi üstündə yeriyir. Gərək bu düşüncəni gətirəsən, konkret dünyada deməli, icraya qoyasan. O düşüncəni alır Hegeldən və gətirir və oradan da elə bu maddə, deməli, söyləmsəl təməlüstü məqulələr araya atılır. Marksizmi fəlsəfi baxışında, elə də sosiyolojik baxışında. Deməli, o kitabda, Alman ideoloji kitabında Marx həm Hegeli, həm biraz Hegeldən qabaqçı fəlsəfi baxışları, həm də Hegelin bəzi materialist şagirdlərini, məsələn, Feuerbach-ı və başqalarını tənqid altına tutur və öz teorisini ideolojiyə görə mətrəh edir. Öz teorisi nədir? Marx deyir ki, kulli halda bütün mübarizələr, insanların mübarizəsi dünyada maddi sirvətlərə, qaynaqlara, imtiyazlara əl tapmaq əsasındadır. O kökdür, o binövrədir. Əvvəl o gəlir, sonra fikirlər, düşüncələr, hətta dilin özü, məzhəb, ideoloji filan, bunlar da insanlar tərəfi ilə yaradılırlar və ta o fenomeni bəzən şərh versinlər, bəzən də o adamlar ki, qudrətdədirlər, elə bu sif söyləmiş məqam. Suist elillər tanınları zar əsələdə. Əslində, anə bir dünya yaratıqdır ki, maddi sirvətlər insanların arasında bərabər bir şəkildə, anə şəkildə təqsim, heyf o meyl olunmasın, məsələn. İndi Marx deyir ki, olan ki,
siz baxırsınız görürsünüz. Bu maddi təməl ki yerin özünə şamil olur. Yəni environment, təbiət özü onun bir parçasıdır və marksisti baxışla insan özü deyil onun bir parçasıdır, bir maddi varlıqdır. Baxmayaraq ki o söyləmsəl cəmbələri ilə də dialektikal rabitədədir. Yəni insanın baxdıqda 80-dan 80-dan aşkın faizini də su təşkil verir də, yəni maddədir. Marksın baxışında o cürdür. Deyirəm, vəli o dialektikal cəmbəni nəzərdə almaqla. Marks deyir ki, o zaman ki, sizin nəzərinizi caydırdılar o əsli mübarizədən ki, sonralar gəldi sosiolojik baxımından oldu təbəqatı mübarizə. Yəni, yerin, təbiətin sirvətlərini necə bölüşdürmək məsələsindən sizin zehninizi caydırırlar, kimlər istismar elir, talayır, çalır, çapır yerin sirvətlərini və insanları çəkir istismar zəncirinə və kimlər çəkilir o zəncirə, kimlər faydalanır, kimlər mütəzərrir olurlar. O zaman ki, bir fikirlər düşür araya, ta sizin təvəccühünüzü, sizin bu əsası məsələdən aparsın bir ayrı yana, Marksa görə o ideolojidir. Yəni, sizi caydırır əsli mübarizədən və əsli məsələdən. Məsəl üçün, məzhəb. Dururla deyirlər ki, ay qardaş, adamın insanın əlinin barmaqlarına baxın, Allah heç 5 barmağın 5-ini də bir yaratmayıb ki, nəcr olar indi, məsələn, mən də gələn mali nəzərdən filan Hacı Abbas qulu ilə bir olam. Elə biri var, olar, biri kasıb. Görürsən deyir ki, düz deyək, mənim 5 uşağımdan 3-ü acından ölübdi, özüm də elə zorla keçinirəm filan, amma olsun da Allah qadirdir, gələn dünyada da Allah bizə yetişəcək. Behişdə nəm huridir, qılmandır, nəm süt, bal, çaylarıdır, axacaq filan, onların hamısı orada bərtərəf olacaq da. Yəni, buna Marx deyir, ideolojik baxış, bu bir əfyundir, bir maddi müxəddirədir ki, insanın təvəccühünü o əsli mübarizədən ki, yerin sirvətlərini adilanə bir şəkildə insanların arasında təqsim etməkdir. Neynir? Caydırır. Biz o əsli məsələni boşlayırıq, yaddan çıxarırıq. Hələ bunun üstə bəhs edirik ki, məsələn, bir iğnənin o ucundan, dal tərəfindən o deşiyi ki vardı, ondan neçə mələkə rədd ola bilər eyni zamanda. Buna deyir, ideolojik baxış. İndi bu niyə mühümmədir bizim söhbətlərə, əziz dostlar? Marksizmin, bilirsiniz, böyük çox cəmbələri vardı da. Yəni, sonra gətirir onu internasionalizmə zada mərbut edir. Vəli, əsli məsələ budur ki, hətta, xüsusilə o marksist dostlarım mən təvəccühünü istəyirəm, yetirəm ki, hətta marksizmin özündə də və Marks özü də gətirir, önəmi verir mələ. Ki, baxdıqda görürük, yəni o Azərbaycan. Torpaqdır da, maddi təməldir. Yer altı, yer üstü sirvətləri vardır. Bunun sirvətini necə biz adilanə bir şəkildə faydalanacaq ki, həm özümüzə, həm bəşəriyyətə bunun faydası keçsin. Gətirir onu birinci qoyur. İndi təzə genə ayılıblar əfəndilərimiz teori ilə çıxmışla meydana. Yox, bu ki, Azərbaycançılıq, biri dura deyə Azərbaycan milləti, bu da stalinizmidir. Stalin bunları saldı ağızları, Stalindən qabaq heç bu şey yoxudur ki. Xub, Stalindən də get biraz qabağa, 17-89 Fransa inqilabından qabağa, sən heç millət sözü yoxudur ki, modern anlamda. Deməli, biz istəyirik qabağa gedək, təkamül eləyək, ya devolution'a şey eləyirik, dalıya, geriyə gedirik. Da elə gedək, Həzrət Adəm zamanında ki, heç zat yoxudur da. Biraz ondan vır, geç qabağa, geç Afrikaya, ki, hələ heç insan dilmilzat da tapılmamışdı, elə qoyun sürüsü kimi yaşayırdı. Onda da heç zat yoxumuş. Bəs elə əsl təməddün oradaymış. İstalinə, nəm, o şurəvi sisteminə təbii ki, aydınların bu cür böyük intiqatları vardı. Vəli o anlamda gəlməz ki, o adamlar da elə lab may maxzadıdırlar. Onun da elmi düşüncəyə iddiası var idi. Baxırdı, görürdü ki, modern dünya o cür qabağa gedir. Elə liberalı da o sözü deyirdi. Önəmi gətirirdi, xüsusilə Hitlerdən sonra hamı önəmi verir coğrafiyə. Çox da yaxşı görüb Azərbaycan milləti deyibdi. Sən ona inana bilmirsən, çünki sən hələ
nəinki bətər mütərəqqi olasan, qabağa geçəsən o zamandan. Sən o zamanlardan çox dalıda yaşayırsan, əfəndim, görə bilmirsiniz. Əvan fərqli eləyirsiniz, indi 4 nəfəri salasınız öz dalıza. Halbuki əsən heç Stalinin də işi dəyərdir, Stalindən qabaq onun Məmməd Əmin Rəsulzadə Azərbaycan adını qoymuş, sonra Azərbaycanın dövlətini qurmuşdu. Ondan qabaq Mavera-i Qafqaz təşkilatı qurulmuşdu. Ondan bir, deməli, 1500 il gedin qabağa orada Xəzər İmperatorluğu qurulubdu. Ən azı 500 il. Yəni Xəzəriyyə orada bizim məntəqədəki deməli İranın illərindən 650-dən başlayır 1020-yəcən davam olubdu. Ən azı 500 il Xəzər adında orada bizim atababalarımız imperatorluq qurmuşlar. İndi üçün onlar Xəzər adı seçmişdilər, onlar da oldular kafir, rasist, türk söz işlətməyiblər. Ha, ondan da biraz vırırsan, getirsən qabağa, kitabı Dədə Qorquddasla türk söz işlədilmiş. Yəni bu zatkərayənə baxışlar nədir? Söhbət burdadır ki, indi Stalin də eləyə bilər, o cür bir baxışlardan himayət eləsin. Demək də ki, o elə, çün məsələn, Stalin deyibdir ki, Azərbaycan milləti bəs bu mırdar bir sözdür. Xeyr, Stalinin iddiası var idi ki, elmi, sosializmi kəşf eləmiş. Baxırdı, görürdü ki, dünya o məsələyə gedib. Siz deyən sözü Hitler deyirdi. Gəldi, önəmi torpağa, coğrafiya vermədi, önəmi verdi ırqa. Dedi, Ariya ırqı. Və bilirik ki, nə facələr yaratdı. İndi hələ ondan sonra biz yenə ayılmışıq, təzə düşmüşük meydana. Yox, Azərbaycan sözü hər kim desə, bunlar ya Stalinçidirlər, ya da o klasik Azərbaycançıdır. Sən hələ klasikdən də çox-çox oyanasan. Dediyim kimi, siz hələ Əflatundan da oyanasınız. Bu qədər əvan fərqli olar. Saygılı dostlar, ikinci misal ki, biz baxa bilirik. Heç uzağa getməyək bax. Bu Ahiska türkləri Gürcüstanda. Bilirsiniz, bunlar bu Məxseti məntəqəsində, oranın, bunların demək olar o milli vətənləri idi da. Elə həman bu Stalin bu yazıqları oradan digər gün saldı. İstirdi o milli vətəndən bunları qoparsın. Milli torpaqdan qoparsın. Heç onların da türkliyini də heç kim danmayıbdır. Özləri də deyirlər, biz Ahiska türküyük. Baxın görün, indi onlar nə gündədirlər. Yəni istəyirəm deyəm ki, hətta marksisti baxımından da, o zaman ki, sizi milli torpağızdan, milli təməldən, maddi təməldən, milli vətəndən ayırdılar, nəhayət gəlib olacaq Ahiska türkləri. Səpələnib lindi hərəsi bir tərəfə. Bu əfəndilər ki, Azərbaycanın mərkəzi siql olmağı ilə bu qədər müxalifdirlər, sabah Azərbaycanlılara elə bir ayəndə təsəvvür edirlər. İran içində səpələnib gedib, əriyib gedəcək. Hətta marksisti baxımından da siz gərək yapışasınız o maddi təməldən ki, o torpaqdır, onun yer altı, yer üstü, deməli, sərvətləridir və o sərvətləri necə adilanə və insani bir şəkildə onlardan faydalanmaq və insanlarımızın arasında təqsim etmək. Hətta istəyirəm deyəm, yəni o baxımdan da Azərbaycançılıq düşüncəsi, Azərbaycan milləti önəmi torpağa vermək, önəmi Azərbaycana vermək aparır. Və və dediyim kimi, o düşüncələr ki, istəyir bizim təvəccühümüzü o maddi təməldən, o milli vətəndən caydıra, bizi çaşbaş vurdura, bizi aparan həm İran içində naməşəxəs, naməlum türk milləti ki, onun İranını da heç demirlər, apara azdıra o cür bir səhra-i Kərbəlada, marksisti baxımından da bu ideolojik baxışdır. Niyə? Çün bizim təvəccühümüzü, bizim başımızı bir şeylərlə qal edir. Ta bizim o əsli məsələ yadımızdan çıxsın. Azərbaycanı hansı zeynə yazaq? Adi halda baxanda bu gözəl bir antikolonial bir metod ola bilər. Elə onu bizi bu əfəndilərdən çox-çox qabaq bu sözləri danışmışıq da. Siz gedin, zada götür buranda Şeferin kitabına baxın. Abi yazanda o mənimlə də müsahibə eləyibdir. Mən dedim ki,
əxlaqa siz gərək ərəs yazmayasınız, səbələn yazmayasınız. Araz, savalan. Çünki bizim xalq öz dilində o cür deyər. Siz əgər o hegemonik qrupun dili ilə yazsanız, bu xalqın həqqində bir növ cəfa edirsiniz. Elə o da qəbul elədi, elə müqəddəməsində də gətirmiş. Mən öz yazılarımda da ingiliscə hamısını da yazmışam. Yazmışam, biz araz yazırıq, savalan yazırıq, çünki bu özü bir növ dekolonizə eləmək əməlidir. Yəni, istemardan silməkdir. İstemarçı qoyan adı mənim üstümə, mənim torpağımın üstə, mən istəmirəm işlədə. O bir məsələdir. İndi bəzi dostlar deyirlər, hə, Azərbaycan rezeyi ilə yazanda, elə o da bir növ mübarizədir, çünki farsa biz deyirik ki, biz sənin imlağı da istəmirik. O bir baxışdır. Mütləq başqa bir baxış ki, vardır və bunu mən elə burada deyim, sonra deyəcəkdim bu məsələni. Biz feminist ədəbiyyatdan, əziz dostlar, bir şeylər öyrənirik. Bunlar deyirlər ki, o zaman ki, bəzi qavramlar düşdü dillərə, hey tikrar oldu, hey ravanlaşdı, əzbərləşdi, bir pattern yaradılır, bir axım yaradılır. Yavaş-yavaş, get-gedə sizin zehniniz amadələşir ki, bəli, elə bu cür olar. Məsəl üçün, policeman, ingilis dilində, policeman deyilsin ya police officer deyilsin, congressman deyilsin ya member of congress deyilsin. Bir çoxları deyirlər, ay baba, nə fərq var, axı, polismən də deyəndə, elə bu qadınlardan da deyirlər. Biz bilirik, daha deyirik şeydir bu. Polisə, yəni, işarət olunur da burada. İndi polisdəki cinsiyyət baxımından həm ağalar eləyə bilərlər, polis olalar, həm qadınlar. Məsələn, firefighter deyilsin, ya fireman deyilsin. Feminist ədəbiyyat gəlir bunun qabağındadır, deyir ki, yox. O zaman ki, siz müəyyən qavramları heyişlətdiniz, bir pattern yaradılır zehnidə və zehn yavaş-yavaş adət edir ki, məsələn, o söndürən, o iş, yəni, o peşə, o təxəssüs həməşə gərək verilə bir kişiyə. Polismən deyəndə və tikrar olunanda ədəbiyyatda daima, o zehniyyətdə canlanılır ki, elə bu iş həməşə gərək kişininki ola. O patterni sındırmaq üçün siz, gəlirsiniz, neyinsiniz? Cümlədə, ədəbiyyatda, qavramın özündə dəxalət edirsiniz. O işin bir cəmbəsidir. Müntəha, o zaman ki, biz baxırıq, görək bu əfəndilər, hətta Azərbaycan sözünü də o cür ki, bir pattern, bir axımlı halda, sistemli halda zehnlərdə yaradılmış, gətirirlər, məsələn, bunun imlasını dəyişirlər və belə bəhs açırlar. Adi baxışda bu çox belə məsumanə bir zat nəzərə gəlir. Vəli gətirib məni öz müəyyən kontekstinə qoyanda və xüsusilə şəffafiyyət gətirəndə ki, bərin hüviyyətinə və Azərbaycanla bunların düşmənçiliyini göz önünə alanda, baxırıq, görürük ki, bu eləyə bilər, bunun dalında da ayrı bir niyyətlər ola. Nədir o niyyət? O Azərbaycanın imlasını hətta dəyişməklə bu imaj yaranır ki, bu Azərbaycan elə dəyişilə bilər. Bu Azərbaycanı elə hər yoldan geçən bir imlasını dəyişər, sabah adını dəyişər. Niyə biz böyük inqilabi şəxsiyyətimiz, mübarizimiz Şeyx Məhəmməd Xiyabaninin bir çox işləri ilə əzab çəkirik? Ən böyüyü elə o Azərbaycanın adını dəyişmək idi. Yəni, zehnlərdə bir axım yaradılır, bir pattern yaradılır ki, siz elə bu adı büyün, zeyni dəyişərsən, sabah elə özünü də dəyişmək olar da, necə ki götürü qoyur ustanı Ərdəbil, iki ildən də sonra marağanı delər ustanı mərağə, yavaş-yavaş zehnlərdən və o cür ki siz saldız təpi altına bir qavramı, daha yəni o əhəmiyyətli nəzərinizə gəlmir heç. Bunu da biz feministi ədəbiyyatdan öyrənir. Ona cəhət məndən dostlarım biri soruşmuşdular ki, bu Azərbaycan sözünə gəldikcə sizin nəzəriniz nədir? Reze ilə yazaq, ya elə o qədimi halda yazıldığı halda yazaq? Mən dedim, mən şəxsən səlah görmürəm. Çünki birincisi bu əfəndilərin niyyəti, çünki məşkuk bir halda girmişlə meydana şəffafiyyət yoxdur. Mən razı deyirəm. İkincisi, bunu eləyə bilərsiniz. Araz deyəsiz, savalan deyəsiz,
məsələn, məntəqələrimizin, xiyabanlarımızın, kətlərimizin, şəhərlərinin adlarını doğru düzgün türk dilində ucuşu deyirik deyəsiniz. Amma Azərbaycana gəldikdə, mən ona razı deyirəm. Çünki Azərbaycanı siz buyurub əzəsiz, sındırasız. Düzdür ərəb dilidir, düzdür fars imlasıdır. Amma elə həman imla ən azı bir min ildə orada işlənilir. Onu vurub əzib dağıdanda zeyhnilərdə bu zat yaradıla bilər ki, bu pattern yaradıla bilər ki, elə o Azərbaycanın özünü də yavaş-yavaş adını dəyişəsən, nəm, torpağın üstdən zatdan götürəsən, elə də bir böyük məsələ deyir. Ona cəhət, ona biz gərə diqqət yetirək. O da bir növ ideolojik baxışdır. Saygılı dostlar, mən, əgər söhbət uzansa, orada bir əlamət verin ki, çünki mən istəmirəm yoram dostları, Həbib bəy. Hələ bizim bəhslərdən postmodernizm qalır, postmodernizmdən danışacağım çox qısaraq, sonra da keçəcəyəm o realist baxışa ki, cəmliyə yekunlaşdıraq bəhsləri. Hər zaman ki, yorucu oldu söhbət, lütfən mənə bir əlamət verin. Həbib bəy, eşidirsiniz məni? Əziz dostlar, səs gəlir. Dostlar, səs vardı otaqda. Hər halda mən burada səfəm elə bil donmuş. Mən yazızat görmürəm. Vəli fikir eləyirəm ki, səsim gəlir. Çünki səs gəlməsəydi, məni qırmızı elərdilər adminlər. Onun üçün elə bu cür idamə verəcəyəm. Saygılı dostlar, postmodernizm məqüləsinə gəlirik. Postmodernizm, bilirsiniz ki, 1900-dən akademik şəkildə bu akademik bəhslərə girmiş, kullən akademik mühitlərə daxil olmuş və aha, elə bil, çox-çox üzr istirəm. Aha, elə bil, mən indi gördüm, indi görmürdüm. Mənim səfəm donmuşdu, elə nigaranıdım, indi gördüm ki, saygılı Leyla xanım yazıbla idamə verin. Çox-çox üzr istirəm dostlar, çox sağ olun, bağışlayın o kəsintidən orada. Mən çox sürətlə getirəm postmodernizm söhbətinə. Postmodernizm ideoloji məsələsində çox mühümmüdür. Əziz dostlar, lütfən mənə məsajlat yollamayın, çünki bilirsiniz adam da danışanda eləyə bilmərik ki, iki işi görək, sizə də cavab verək, bir anlamda söhbət eləyək və bu gəlir dondurur mənim kompüterimi. Hər halda mən idamə verəcəyəm, ümid edirəm ki, səs də gəlir, genə dondurdular mənim səfəmi. Bu postmodernizmin xidməti oradandır ki, saygılı dostlar, postmodernizm diskurs sözünü meydana gətirmiş. Diskurs, yəni söyləm, qofteman. Niyə bu diskurs meydana gəldi? Diskurs meydana gəldi ta ideoloji sözünün yerini tutsun. Xüsusilə marksist ədəbiyyatda. Postmodernist baxışa görə bütün düşüncələrdə qudrət rabitəsi var və bütün qudrət rabitəsi var, elə hamısı ideolojikdir. Yəni, elə marksizmin özü də bir növ ideolojik baxışdır, xabələ liberalizmi də ideolojik baxışdır və o baxışı ki, bunları tərif edir, o özü də ideolojikdir. Bunlarda ideoloji vardır. Yəni, dedilə ki, söhbət o söyləm imkansızdır yaradılsın, məgər bu ki, onun yanında bir ideolojinin də xaləti olsun. Ona cəhət gətdilə bunlar, diskurs sözünü işlətdilər ki, o qudrət rabitələrinə də dəlalət eləsin söyləmdə. Müntaha, genə məsələ o asanlığa da dəyir, mən indi onu da gələcəyəm, dalıdan şey edəcəyəm, tozih verəcəyəm ki, bu nə mənədir. Ərz olsun ki, mən elə bir genə çox qısaraq bu postmodernizmin o təməllərini deyə-deyə gedəcəyim qabağa ta
bu söhbətlərə biraz aydınlıq gətirəm, xüsusilə dediyim kimi postmodernizmin nə olduğunu dostlar soruşmuşdular. So, deməli saygılı dostlar, ona görə bəs diskurs sözü birinci xidmətdir ki, postmodernizm eləyibdi və göstəribdi ki, bütün söyləmlərdə ideoloji var. Heç söyləm ideolojidən uzaq deyil, amma bu ideolojinin azlığı, çoxluğu var. Aya bir söyləm faşisti ideoloji daşıyır özü ilə, aya məhv edici, genisaydal ideoloji daşıyır, rasisti ideoloji daşıyır, ya məsələn, adi söyləmdir, günahsız bir söyləmdir, müntəha eyni halda genə də bir növ ideolojiya batmış. O bir bəhsidir. Postmodernizm deməli, başqa təməli odur ki, aydınlıq projəsini və modernizmin özünü nəqdə çəkir. Həmən aydınlıq ki, danışdıq məsələn, əhd-i roşəngəri. Postmodernizm onları nəqdə çəkir, o cəmbədən ki, deyir, bunlar məsələn, rasionalizm elementinin üstünə böyük əhəmiyyət verdilər ki, gərək verməyəydilər. Məsələn, həddən artıq elmin üstünə və metodi elminin üstünə verdilər və bu cür söhbətlər. Postmodernizm, əziz dostlar, yekə rəvayətləri nəqdə çəkir. Yekə rəvayətlər nədir? Kainat nə cür yaranıb? Dünya nə cür yaranıbdır? Məsələn, bir məzhəbi baxışdan. Turançılıq özü bu gün postmodernist baxımdan bir yekə rəvayətdir. Dünya türkləri. Deyir, önəmi ondan al və önəmi gəti ver elə Azərbaycana oradakı yaşayırsan. Oradan başla. Elə o Azərbaycanın gör sözünün kökü nədir? Hardan gəlir? Günah deyir ki, indi Kəsrəvi gəlib bir rəvayət qoyubdur meydana. Cənab Döhtür Sadıq da qoy bir ayrı bir rəvayət. Postmodernizmə görə tarixə baxış kullən rəvayətlərdir. Narrativ əsaslı bir baxışdır yani. Mütləq baxış yoxdur. Onun bir rəvayəti var, sən də öz rəvayəti yuqacaqsan meydana. Bəs deyir ki, yekə rəvayətləri tənqid edir və xırda rəvayətlərin tərəfdarıdır. İran içində əgər Azərbaycanlısan deyir, gəl elə o Azərbaycandan başla, Farsistanlı da Farsistandan başlar və deməli Türkmen Sahralı da oradan başlayacaq, Bəluç da Bəlucistandan başlayacaq. Bu cür ideolojinin zəhrini ala bilərsiniz. Bu cür olduqda da Fars aydını o cəsarəti eləyə bilməz ki, gətirəsənlə mənim başıma börk qoya və öz istəhlərini, öz nasionalizmini və millətinin istəhlərini bütöv İran adı altında böyük bir börk eləyə getirə bizim başımıza. Yəni, deyir, bu müfiddir, bu nəticəli bir baxışdır. Elə bu gətirir bizi bu hüviyyət bəhslərinə də yetirir. Türküyük, Azərbaycanlıyıq, Azəriyyıq, filanıq. Deyir, qoy, müxtəlif rəvayətlər olsun, müntəhəsən o lokalından, məhəllindən başlamalısın, Azərbaycandan başlamalısın. Azərbaycanı indi boşlayasan, durasan hələ, dünyada 300 milyon türk var, mən də bu cür, bu türkün bir parçasıyam, çox gözəl, o bir müşahidədir, çox da yaxşı müşahidədir. Vəli, praktisdə, əməldə gətirib həmmi qəmmi qoyasan onun üstünə, bu postmodernizmin bir davranış görmür. Deyir elə o olduğun yerdən başla, o Azərbaycandan başla. Sabah əgər milləti deməli, qaldıra bildin ayaq üstə, dövləti qura bildin, otomatik var elə türk dünyasına da qoşulacaqsan da. Şümalı Azərbaycan büyüməyə qoşulmayıbdır. Elə bütün bu zatlar ki, aynəm gəlin sabah ortaq türk dili tapılsın, nəm ortaq türk universitələri açılsın, ortaq nəm market açılsın filan, elə çoxlarının mərkəzi bizim Bakıda olur da. Postmodern sistemini deyir. Deyir o yekə daşı boşla. Otduğun yerdən, milli vətənindən başla işləri, orası öz-özünə həll olacaq. Təbəqatı baxımından da onu deyir. Azərbaycan solçusuna, məsələn, deyir, gəl elə Azərbaycanda işçilərin məsələsini, iqtisadi ədaləti, istimai ədaləti bərtərəf elə onun yolunda çalış, elə sən burada hər müsbət addım ki, götürəcəksən, get-gedə o gedib qoşulacaq obri müsbət addımlara ki, insanlar nəm Kubada, Şilidə, nəm Brezildə, Afrikada, o yan bir yanda götürürlər və o müsbətlik o cür gələcək,
otomatik var yani gəlib bir-birinə qovuşacaq. Hüviyyətə də bəs deməli o cür baxır, əziz dostlar. Və metafiziks, elə də metafizikal fikirlərlə bunlar razı deyərlər. Aynən məzhəbi baxışlar dünyaya, dünyanın kökünə, dünya necə başlandı, necə qurtaracaq filan, o cür baxışları bətər tənqid adəşinə tuturlar. Kültürün özünün səxımlı olmağından danışırlar. Bəzi əfəndilərimiz deyirlər ki, bu ki deyirsiniz Azərbaycan məsələnlə ədəbiyyatı, musiqisi filan, elə bu musiqini baxdıqda görürük ki, Gürcüstanda da belə bir musiqi var. Elə postmodernist deyir ki, elə ən təbiisi odur. Çün kültürlərin arasında duvarzat çəkilməyib ki, kültürlər bir-birindən borc alırlar, boş verirlər, öyrəşirlər. İndi istər musiqi sahəsində olsun, istərsə ədəbiyyat sahəsində olsun, şeir yazma sahəsində olsun və bütün bu dünya əslən ərəb şeirindən məyə az öyrəşmiş. Elə bu qəzəl sözü hardan gəlir məsələn və o şeir yazma şivəsi. Yəni, hamı bir-birindən öyrəşir. Bəs bunlar kəsinliklə müxalifdirlər ki, durasan deyəsən, bu bir xalis, piyur kültürdür, fəqət türkünküdür, fəqət kürdündükküdür, fəqət erməninkidir. Eyni halda deyirlər ki, bəzi müşəxəsat vardır ki, siz eləyə bilirsiniz, məsələn, Azərbaycan kültürünü, fil məsələ Azərbaycan musiqisini ayırt eləyəsiniz Kürcüstan musiqisi ilə, baxmayaraq ki, müşabih elementlərin içində. Azərbaycan ədəbiyyatını siz ayırt eləyə bilirsiniz Qazaq ədəbiyyatı ilə, hətta Türkiyə ədəbiyyatı ilə. Baxmayaraq ki, müştərək elementləri də vardır. Yəni, o cür zatların üstünə təkid qoyur. İnsandan və fərddən, başqa deyişlə özdən, selfdən yeni bir tərif verir. Deyir, insanla daş kimi bir zat deyil, duraq deyə elə o maqəbli tarixdən elə bir türk insanı varmış, həman türk insanı da elə yaşayıb, yaşayıb, gəlib, indi yetişib bizim bu günümüzə. Deyir, yox, o cür deyir. O nə dillərə hakimdir, nə qavramlara, nə də insanların özlərinə. Bunu, məsələn, bu roşəngərlik əhdinin baxışı insanla belə bir zadıdır. İnsanı yəni təcrid eləmişdi o iqtisadi axımından, ictimai axımından, kültürəl axımından və bir insandan danışırdı ki, elə o Əflatunun aləmi Mosoli kimi heç yerə bağlılığı yoxudur. Fikir aləmində yalnız siz o insandan danışa bilərsiniz. Deyir ki, insanı gərək gətirəsən onun iqtisadi, siyasi, ictimai fərhəngi kontekstinə bağlayasan. Konkret halda durub o insanın həqqindən danışasan. Və dediyim ki, cəvhəriniz adı aparıb çıxadasan ki, hardan gəlib, qanı nəmnə mənədi filan beyman, bunlar o cür şeylərlə də kəsinliklə müxalifdirlər. Neçə yönlü oyanış və ayıqlığın tərəfdarıdırlar postmodernistlər. Neçə yönlü oyanış. Türkçülük indi Azərbaycanlıların arasında var, İran türklərinin arasında var. Çox gözəl, çox mübarək. Bu bir antirasisti müqavimətdir. İnsanlarımız çıxır, deyir, haray, mən türkəm. Siz bunu dünya ədəbiyyatında işlədə bilərsiniz yalnız və yalnız bir antirasisti kontekstdə. Biz özümüz, məsələn, mən ingiliscədə yazanda o cür yazıram. Yazıram burada türk sözü, türk insanı o qədər təbizə, zülmə, rasizmə, anin zülmünə məruz qalmış ki, təpi altına salıblar, dammışlar, indi insan çıxır, deyir, baba bir eşit də mən buam, mən türkəm, mən özümü türk adlandırıram və dünya o zaman buna dəstək verər. Amma siz o konteksti itirsəz və tozih verə bilməsəz, bu ayrı bir zad çıxar, bunu tərif ayrı bir zad olar. Aha, insan oturduğu yerində durub deməz ki, haray, mənləm kürdəm, mənləm erməniyəm filanam. O gərək o qədər zülmə məruz qala ki, o adın əsasında. Ta çıxaq yavana bağıra ki, baba, mən bu amda nə xəbər axıda, özümü belə tərif edirəm. Biz də dünyada bunu, məsələn, belə baxırıq. Yəni, o bir baxışdır. O birisi baxış odur ki, bunlar ki, deyirlər, neçə yönlü oyanış. O birisi baxış deyirlər, Azərbaycanı gəlir, milli vətən kimi görür. Azərbaycanlıyam. Bunun onunla heç təzadlı yoxdur ki, bəziləri istilə bunları bir-birinin qabağında qoya. Deyir, Azərbaycan millətiyəm, bu mənim torpağımdır. O birisi xəlqlərdəki bu torpağın üstündə yaşayır Azərbaycan və vətəndaşıdır, qardaşımız, bacılarımızla əl-ələ verib burada milli dövlətimizi quracaq.
O cür bir şey var zamanında olmuştu. Yani onu bunun kabağına getirip koyabilmezsen, bunu da onun kabağına koyabilmezsen. Multiple awareness meselesidir. Biri oradan o oyaqlığa yetişer, o birisi Azerbaycançılıqdan yetişer, o birisi aslan iqtisadi cəmbədən yetişer. O zaman ki baxır görür Azerbaycanın orada deməli oradakı fabrikalların zadı qapısı bağlanır, bu məcburdur dura gedə İsfahanda filanda fəhləli eləyə, təbəqatı baxımından gəlib milli bir oyanışa çata bilər. O qapıları deyir kərə açıq qoyasan, onu çəkib bağlama insanların üzünə. Və bunlar deyirlər, əziz dostlar, içtimai və kültürel söyləmlərlə qudrət rabitələrinin həməşə ilgiləri var. Hərdən bizə görürsünüz, məktubzat gəlir. Elə bir çox bu əfəndilərimizdən bu qələm əncüməlində, Azərbaycan qələm əncüməlində. Niyə bunun adı Cənubi Azərbaycan qələm əncüməli qoyulmuş? İran türklərinin bu gərək qələm əncüməni adı qoyulaydı. Və üstəlik bu dostların bir çoxu deyirlər ki, siyasiləşdiribsiz siz bu məsələni. İndi mənim özümə bu həməşə bir sual olmuş. Axı bir millətin vətəninin adından söz aparmaq necə siyasi olur? Hələ baxmayaraq ki, biz 20 dəfə də tozih vermişik ki, ağalar, əslən bu bizim istəyimiz deyir. PEN International'ın siyasəti budur. Yəni, göttüyü yol budur. Bunlar önəmi verirlər coğrafiya. Siz əfəndilər nə yaxşı Türkiyə yazarlarına gedib orada şikayət aparmışsınız. Gedin deyin, ağalar, xanımlar, niyə adını bunun qoyubsunuz Türkiyə qələm əncüməni? Götürüb qoyacaq Qırğının qələm əncüməni. Gedin Qazaqlara deyin, niyə Qazaqistan qələm əncüməni qoyubsunuz? Götürüb qoyacaq Qazaq türklərinin qələm əncüməni. Sonra da dururla deyirlər ki, bu qeyri-elmidir. Qeyri-elmi sizsiniz ki, aslan heç dünyada o şeylər ki, bədihiyyatlı başa düşə bilmirsiniz, əzizlər də. Bir növ ırqçılıq gözünün qabağını tutub və o şey ki, modern dünya yetişib, siz ona yetişməkdə çətinlik çəkisiniz. Gətirirsiniz, türkü istəyirsiniz, qoyarsınız Azərbaycanın qabağına. Türk bir etnik hüviyyətdir. Türk biz üçün çox əzizdir, çox dəyərli bir varlıqdır. Və Türk üçün deyirəm və dediyim kimi bu rasisti təhqirlərə, təbizlərə məruz qalmış bizim millətimiz sevir. Dünya türkləri ilə də biz bağlıyıq. Elə bütün dünyada da bir türk etniki var. Biz də özümüzü türk etniki kimi bilirik. Amma o anlamda olmaz ki, siz gəlib bunu tapdalayasınız. Hər kim Azərbaycan sözünü işlətdi, onu kafir kimi qələmə verəsiniz, xain kimi qələmə verəsiniz filan. Sizin ideolojilərinz üzə çıxır bu cür danışdıqca. İnsanlarımız görürlər ki, sizin o vaqeyi hədəfləriniz nədir? Azərbaycanla niyə gərək bu qədər düşmənçiliyi ola? Mən hələ bunu başa düşməmişəm. Fərz eləyin ki, iki nəfər türk insanı da tapılıbdır, deyir ki, baba, bu Azəri sözünə bir türk açısından da baxmaq olar. Döhdür sədiqdə gəlib deyib, baba, bu Azəri ilə türk mənşəli bir sözdür. Fridun ağası oğlu da deyir, türk mənşəlidir. Xələf Təbrizi də onlardan qabaq demişdi. Yüzləri də deyiblə, qiyamət olar, sizi bu niyə narahat eləyir ki, başqa bir rəvayət ola orada meydanda. Siz ki, əgər bu qədər doğrudan həqiqətən də türkçüsüz və türkbələsiz, itfaqan gələk istiqbal eləyəsiniz bu məsələdən. Hər nəsə, söhbət buradadır ki, əziz dostlar, postmodernizmə görə bütün söyləmlərdə, istər siyasi olsun, istərsə fərhəngi, iqtisadi, fəlsəfi, bunlar hamısı üçün söyləmdir, korsudla, qoftimandıla, bunlar qudrət rabitələri ilə ilgilidirlər. O qələm əncüməninin misalını verməkdən mənzurum bu işi göstərəm o dostlar ki, deyirlər, üçün Azərbaycan sözü işlənib orada bu siyasiləşib. İstəyirəm deyəm ki, müasir baxışlara görə elə onların söyləmi də siyasidir. Elə türk demək də siyasidir, Azərbaycan demək də siyasidir. O mallalar da ki, oturub orada İslam-İslam deyirlər, elə o da siyasidir. İndi bu İranda mallalar orada qudrətə geçəndən sonra bunlar başladılar postmodernizmdən də çox bir primitiv ideyalar attılar araya. Postmodernist yəni bu ki, biri bu ki, nisbiyyət fərhəngi vardı, cultural relativism vardı. Əgər biz burada insanların başını kəsirik, səngsar eləyirik, bu bizim kültürümüzdür, bunun heç kim ərəbdə yoxdur.
İkincisi durdular dediler ki, postmodernizmə görə fəqat mətn edir ki, mühümmidir. Sizin əsən onun yazarı ilə, yazarının hüviyyəti ilə, konteksti ilə əsl arada gərəyişiz olmuyor. Bu postmodernizmin lap o uşaqlıq düşüncələri idi. Ki, indi artıq bunlar təkmilləşmişlər, sorğu-sual altına getmişlər. İndi itfaqan postmodernizm deyir ki, siz konteksti nəzərdə almadan əslən, hətta ədəbi nəzərdə durub əyarlaya bilməzsiniz bir ədəbi mətni, məsələn, bir şer kitabını. Və kullu halda bunlar bu təfavütlərin rəsmiyyətə tanınmasının tərəfdarıdırlar, əziz dostlar. Təfavüti deyir, zorla vırıb, əzib, dağıtmaq olmaz. Təfavüti gərəksiz, rəsmiyyətə tanıyasınız. Təfavüt elə həm hüviyyətlərdə var, eləyə bilərsiniz, indi deyəsiniz, Azərbaycanlıyam, Türkəm, Azərbaycan millətinin üzvüyəm. Bunu rəsmiyyətə tanış, tanı. Bununla niyə cəngə çıxırsan? Zor olan istəsən, bunların hamısını əridəsən, bir kəlan hüviyyət, yekə hüviyyət, Türk etniki əsasında yaradasan. Görürsən ki, olmur da, yaxı orada Azərbaycanlı qalxır deyir, bu mənim milli vətənimdir da, bu Urmu gölünü biz neyiniyəcəyik? Atasını, anasını, babasını o torpaqda quylayıbdır. Asan onu onun əlindən ala bilməzsən ki, milli vətən, Hegel özü deyib da, deyib, vətəndə bir ruh var. O milli ruhdur. O milli ruh, deməli, o torpağın üstündədir. Bu insanları öz təsiri altında qərar verir da. Sizinki o cür deyil. Siz fərz eləyət Tehranda böyüyübsüz. İkinci nəsl, Tehran türküsüz, Xorasan türküsüz. O da sizin haqqınızdır ki, sizin o saygız Tehrana ola, Xorasana ola, İsfahana ola. Onda heç kimin sorğu-sualı ola bilməz ki, mütəhabizmini məntiqi halda elə elmi metodla araşdıra bilirik. O zaman ki, siz öz mahiyyətinizi gizlədirsiniz. Gəlib açıqca demirsiniz ki, ay filan kəslər, ay Azərbaycanlılar, baxın, mən Xorasan Türkiyəm, mən Qızılbaşam, mən Ələviyəm, mən hətta Azərbaycan sünnisiyəm, mən o ünsiyyəti görə bilmirəm bu Azərbaycanı milli vətən adlandıranda. Bəs mən neyiniyim? Onda görəcəksiniz ki, Azərbaycanlılar da qucaqlarını açdılar, bizim aydınlarımız, alimlərimiz gələcəklər, deyəcəklər, gəlin oturaq, görək bunun məntiqi yolu nədir? Ki, eyni halda ki, siz Türk etnosundansınız, eyni halda ki, Xorasanda ikinci nəsl, üçüncü nəsl, dördüncü nəsl Türklərdənsiniz, siz onun saygılarınızı saxlayın, biz də, bizim də əlimizdən almayın bu öz milli vətənimizə olan saygılarımızı. Ona deyə ideolojinin zəhərini azaltmaq və elmi halda bəhsə girmək, kimini araşdıraq. Dediyim kimi, tətbiqi, müqayisəyi, baxış da elə elmi bir baxışdır. Dünya nə cür gəlib yetişib bura? Dünya deyir ki, sən ki, Xorasandasan, sən Azərbaycan diasporasısan. Bu da Azərbaycan millətidir. Köməkliyə elə bu istiqlaliyyətini əldə etsin, sabah sənə bu da köməkliyə eləyəcək, gəl orada mədrəs açıq. Gətirib Təbrizdə, Urmuda, Zəncanda, Sulduzda universitet açacaq, sən uşaqları o yolla gəlsin, burada oxusun. Xeyr, istiqlaliyyət ilə razı dəyəsən, köməkliyə elə dövlətini Azərbaycan torpağında federal dövlət. Bu dövlət olsa, dövlətin əlində maddi imkanat olsa, mənəvi imkanat olsa, militaristik imkanat olsa, bu gəlib orada sənə yardımı geçəcək. Bu cür dərhəm bir, bərhəm bir vəzdə bu sənə nə cür köməkliyə eləyə bilər? Biz bu dialoga girə bilirik, o zaman ki, şəffafiyyət olur. O zaman ki, biri öz hüviyyətini hətta aşkar eləməkdən qorxur. Və durur əcibə qəribə gündə bir dənə fabdan çıxmış teori ilə girir meydana ki, aranı qarışdırsın. Dahi onda siz əsən elmidən danışmaq gülüncü bir şeydir. Siz gərək açıq aşkar oturasız, deyəsiniz, bu mənəm. İndi elə elmi metodoloji də budur. Baxın, indi mən biz getdik neçə nəfərlə Afrika haqqında bir kitab yazdıq. Kitabın əvvəl səhifəsində mən özümü mərifə eləyirəm. Deyirəm, mən Əli Rza Şəhzadə filankəs Azərbaycanlıyam. Bu məqulüyə mən maraqlıyam, çünki bizim dilimiz orada qadağandır. Mən gəlmişəm Afrikada təhqiq iş aparıram. Ki görəm, Afrikalı bu dil məsələsi ilə, dil tənəvvü ilə, dil əlvanlığı ilə necə davranmış? Buna deyirlər elmi metod, kontekstə əhəmiyyət verir. Deyir, gəl özü aydıncasına mərifi elə. O məsələnin hamısını həll eləməyəcək, amma o şəffafiyyət gətirir.
sənin apardığın elmi təhqiqlərə, sənin müxatəblərin daha yaxşı sənin işlərini başa düşə bilirlər. O zaman ki, sən şəffaf halda meydandasan və bunlar görürlər ki, kimlə tərəfdirlər burada. Azərbaycanlı nə zaman, məsələn, Qızılbaşla, Əlevilə düşmən olmuş? Gizlənməyə yoxdur bunun. Gəl açıq hüviyyətini qoy meydana, denən, mən filan kəsəm, mən, məsələn, bir məzhəbi əqəlliyyət olaraq Azərbaycanda, sabah qorxuram Azərbaycan müstəqil olsa, əksəriyyət şiyə mənim həqqimə təcavüz eləyə. Onda gör bu Azərbaycan aydınları əslən sənlə ayaqlaşa bilirlər, ya xeyr bir irticaya düşüncəyə sahibdirlər. Onda get müxalifi elə, müxalifəti elə. Vəli bir ciz, bir yalancılıq don giyəsən, gələsən, girəsən burada suyu bulandırasan, yekə-yekə danışmağının adına, onda da Azərbaycanlının təbii ki, haqqı var, deyək, sən kimsən? Biz kiminlə tərəf hesabıq burada? Biz ən azı 100 ildir məşrutiyyətdən bir yana bu oyunu utuzuruq. Bu dəfə Azərbaycanlı istəmir ki, bir qaranlıq yolda düşə meydana, ərvah-əşbahın dalısına düşə gedə orada öz mübarizəsini, öz deməli canını qoya, təbəği islaha, o dedi, ixlasa apara orada bir qaranlıq quyuya. Şəffafiyyət istəmək Azərbaycanlıların haqqıdır. Siz əgər o hazırlığınız yoxdur ki, o şəffafiyyəti bura gətirib təqdim eləyəsiniz, o zaman da əvan fərqlikdən gərək biraz əl çəkəsiniz. Və dediyim ki, bu bizim bəhsimizdir. Bunu modern çağdaş perspektivlər deyir. Postmodernist bunu deyir. Deyir, kontekst mühümdür. Siz gərək analiz eləyəndə insanların dünya görüşünü, baxışlarını, nəzəriyyələrini gərək onu o proper kontekstinə qoyasınız. Kontekstin bir parçası da bu sözü deyənin hüviyyətidir. Ki məlum ola bu kimdir? Xorasan türküdür, Azərbaycan türküdür. O cürmü dəyər ki məlum olması. Onu bunlar deyirlər ta o ideolojinin zəhəri biraz azalsın. İnsanlar deməli başlarına börk geçməsin, biraz açıq. Meydanda və səhnədə düşsünlər, qabağa öz istəklərini dilə gətirsinlər. Bəs bunu durub deməsinlər ki, yox, fəqat mətn mühümmüdür. Beqolu o bəzi postmodernistlər, o postmodernistin əvvəlində durdular, dedilər ki, artıq yazar ölmüş, yazıdır ki, mühümmüdür. Xeyr, elə həmən postmodernist indi deyir, biz səhv eləmişik. Kontekstli siz gətirib daxil eləyəsiniz bu işlərdə. Əziz dostlar, çox bağışlayın ki, söhbətlər uzandı. Mən ən son variantı da deyim ki, realist baxışdır. Və bu realist baxış ideolojiyə postmodern baxışın çatışmamaz nöqtələrini önə çəkir. Bunlar deyirlər, düzdür ki, postmodernizm diskurs qavramını, söyləm, qoftəman qavramını gətdi meydana və o ideoloji sözünün bir çox qaranlıq məqamlarına işıq saçdı. Vəli bu ideoloji məsələsi hələ də həll olunmamış. Məsələn, nə cür? Məsələn, görürsünüz, mədrəsə mühitində postmodernist baxışı ilə gedəndə hər zat bir söyləmdir. Məzhəbi adamlar, məsələn, Amerikanın özündə bu evangelikal Christianlər ki vardı, gəlirlə deyirlər ki, Darwinin təkamül teorisi, evolution teorisinin yanında intelligent design, yəni bir zəkali, huşyar yaradıcı. Gətirin onu da oxuyaq. O bir məzhəbi baxışdır. Müntaq onu istilə elmi don altında gizlədələr. Darwinin də teorisi halbuki tam elmi bir baxışdır. Düzdür teoridir. Və elə bu elmlərdə hər zat teoridir. Bu əfəndilərimizin bir zadı təzəlikdə kəşf eləyiblər ki, filan kəsin sözü yalnız teoridir, fəqət bir nəzəriyyədir. Siz əvan fərqliyə baxın, ha? Məsələn, Döhtür Sədiq Düzgünün nəzəriyyəsinə orada tez bir zad atıblar. Bu, nəhayətən bir nəzəriyyədir. Hələ o da bir sınıxsalxaq nəzəriyyə. 5 nəfər də ağzını su axaxa düşür bunun dalına, bəh-bəh, əcəb elmi baxış. Əfəndim, İctimai bilimlərdə, insani bilimlərdə, siyasi bilimlərdə, fəlsəfənin özündə hər zat teoridir. Elmi faktımız bizim yoxdur. Yalnız siz teori ilə, nəzəriyyə ilə işlirsiniz.
Və siz gərək icazə verəsiniz ki, cəmaat azad fəzada söz azadlığından istifadə eləyə, bu teoriləri araşdıra, tabi yol tapa. Hətta Darwinin təkamül teorisi də genə teoridir. Baxmayaraq ki, on batman fakt vardır ki, onu sübutə yetirsin. Hər halda söhbət budur ki, məzhəb gəlir, bir seri qırmızı xəttlər qoyur öyrəncilərin qabağına. Deyir ki, məsələn, Pərvərdigarın, Tanrının varlığını, yoxluğunu bu bəhs olunmaz. Bəzi şeyləri siz deyir, sual altına apara bilməzsiniz. Sonra indi bu realist baxış ideolojiya deyir ki, axı, Darwinin təkamül teorisi ki, onun dalısında 10 batman elmi faktlar yatır, məsələn, nişan verir, yer kürəsinin ən azı 6 milyon, deməli, ömrü var deyə 6 milyard. Siz bunu gətirib, bir dənə məzhəbi baxışla ki, deyir, yer kürəsi 6000 il bundan qabaq yaranmış, necə bir yerdə qoya bilərsiniz? Üstəlik, bu məzhəbi baxış gəlir, deyir ki, hər kim ki, mənim məzhəbimin əleyhinə danışır, o, həqqi yoxdur danışa, mənə tohin oldu. Və bu realist baxış deyir ki, bu ikisinin arasında biz yerə bir fərq qoyaq. Genə də bunlar o Marx görən ideolojini gətirirlə meydana. Deyirlər ki, bu baxış ideolojikdir. Çünki elmi baxış, düzdür elə o da teoridir, vəli elmi baxış sizə bu icazəni verir ki, öz tapdıqlarını, öz nəzəriyyələrini tənqid ateşinə tutasız. Əyarlayasız, dəyərləndirəsiz, zəiflərini göstərəsiz. Əgər deməli teori boş qaba qoymalı bir şey deyir, rədd eləyəsiz. Məzhəbi baxış, axı sizə o icazəni vermir. Əslən, sizə söz azadlığı vermir ki, o haqda danışasınız. Deyirlər, bəs bu ideolojidir. İdeoloji sözündən biz hələ qaça bilmərik. O məzhəbi baxış genə də elə ideolojik baxışdır və bu elmi baxışından biraz fərqi var. Baxmayaraq ki, elə elmi baxışın özündə də ideolojinin dəxaləti var. Yəni, postmodernizmin xidmətlərindən bu oldu ki, bu elmi o təbəqi ixlasdan əndirdi yerə. Elmə ideoloji daxildir. Nə cür daxildir? O alimlər, scientistlər ki, gəlirlə nərəzat verirlər. Məsələn, onların özlərinin bir müəyyən dünya görüşləri var. Məsələn, bəzi biri görsən, fundamentalist müsəlmandır, fundamentalist kristindir. Biri görsən, o səqdicəninlə, əborşunla müxalifdir. Biri görsən, öz təbəqatı mülahizələri var, filan şirkət istir, işlər istir, onu istəyən təhqiqatı qabağa aparsın, nəticələri alsın. İdeolojidan, yəni o təcrid olunmayıbdır. Müntəhabılar gəldilər, o ideolojik olmanın dərəcələrini mətrəh elədilər. Və genə də dedilər, o baxış ki, kullən gətirir, qıfıl vırır dialogun qabağına, söz azadlığının qabağına, o ideolojik baxışdır. İndi bu elm ocaqlarında İdeolojidən ki, o anlam vardı, genə bu anlamdır. Baxmayaraq ki, alternativ baxışlar da var, elə postmodernist baxışı da meydandadır və o cür ki, hamımız da bilirik, bu söyləm sözü, diskurs sözü indi bütün dillərə girmiş, elə onun da girməyini dediyim kimi əhəmiyyəti oradadır ki, ideolojisini dalıya və göstərsin ki, bütün söyləmlər ideolojikdirlər. Bain ki, o baxış qəbul edilir ümumi halda, yəni postmodernist baxış, vəli genə bu çatışmamaz nöqtə vardır ki, bəzi söyləmlər, o birisi söyləmlərdən daha çox ideolojikdirlər. Saygılı dostlar, çox-çox sağ olun, var olun, çox bağışlayın ki, mən vaxtınızı aldım. Mənim səfəm burada donmuş, mənə 10-15 dənə bu PM-lərdən gəlmiş, bilmirəm niyə. Adam danışa-danışa gələ, ona PM yollayalar. Mənim səfəm donmuş, ona da görmürəm orada nə yazılır elir. Vəli, ümid edirəm ki, səsimi eşidibsiz. Hörmətli Həbib bəy, mən miki azad edəcəyəm və azad edəndən sonra gərək çıxam kompüterdən, bir də yenidən gələm, çün heç də eşitmirəm. Ona cəhət, ümid edirəm ki, siz bu miki təhvil alacaqsınız. Çünki mənim adım səfəm işləmir, lütfən orada məni qırmız edin, özünüz o səfədən götürün. Əziz dostlar, çox-çox təşəkkür edirəm səbrizdən və hövsəl özdən.
Çox sağ olun, hörmətli döktor Əsgərzadə. Dostlar, mənim səsim gəlirsə lütfən bir münasibət bildirin. Bəli, çox sağ olun. Mən də fürsət olmamışdır ki, salam verəm, ərzadə biləyəm. Bütün əziz ustadlarımıza və dostlarımıza fikirləyirəm ki, hörmətli döktor Əsgərzadə otaqdan çıxdılar. İcazə veririz Döktor Əsgərzadə qeydincə mən sonra sualları dostlardan alım. Əziz dostlar, mən belə inanıram ki, doğrudan biz bu Güney Azərbaycan Milli Demokratik Hərəkatında roşəngərini aydınlıq gətirməsi, yəni dünya, modern dünya səviyyəsində Döktor Əsgərzadəyə çox borcluyuq biz. Mən özüm şəxsən çox öyrəşmişəm. Doğrudan minnətdarlığımı bildirirəm hörmətli Döktor Əsgərzadəyə. Söhbətlərindən doymaq olmur. İcazə verir ki, mən baxım görüm, əgər Döktor Əsgərzadə otağa qeyddilər, mən sualları alım. Hörmətlə, siz otaqda varsınız, lütfən bir münasibət bildirin. Dostlar, nəzərə gəlir ki, hələ Döktor Əsgərzadə otağa gəlməyiblər. Mən, Həbib bəy, lütf eləsiniz, Döktor Əsgərzadə gələndə mənə xəbər verir. Üçün mən bu tekstləri başarmıram. Yəni, başarmıram ki, adət eləməmişəm, tekstləri oxuya-oxuya danışam. Əgər Döktor Əsgərzadə gəlsələr, lütfən mənə bildirin ki, mən də bilim Döktor gəldilər. Əziz dostlar, bildiyiniz kimi bugünün bəhsi ideoloji nədirdi ki, hamısını eşitdiniz. Bu axır həftələrdə bu mübahisələr ki, gedibdi saytlarda. Mənim də nəxşim əlbəttə bildiyiniz kimi çox yaman yozda. Mən də burada varam, əgər sualınız olsa, əlbəttə mən yazdığım ki, məqalədə tozih vermişəm, amma yine çox suallar gəlir mənə. Çox e-mail alıram, Facebookda çox sual yollayırlar. Əgər bir açıqlamaq olsa, fürsət olsa, əlbəttə hörmətli Döktor Əsgərzadə suallara cavab verəndən sonra mən də xidmət üzdə olacağım. Həbib bəy, ay döktür gəldilər. Hörmətli Döktor Əsgərzadə, siz varsınız otaqda? Əgər varsınız, lütfən bir içi vurun. Yoxdular. Pəs mən icazə veririz mikrofonu təhvil verim Urmudan bəyə. Fəqət xarş edəcəm ki, Urmudan bəy, sualınızı Döktor Əsgərzadə otağa gələndən sonra lütfən soruşuz. Mikrofon sizdədir, buyurun. Təşəkkür edirəm Leyli xanım, çox sağ olun admin dostlarımızdan, başda sizdən təşəkkür edirik. Çox gözəl bir demək konferansı idi. Hər səfərki kimi Doktor Əsgərzadənin elmindən, təcrübələrindən, görüşlərindən faydalandıq. Mən nə qədər desəm azdır, amma hər halda biz də müxalifin də sözlərini təbii ki eşitmək istərdik. Amma təcrübə göstərib ki, deməli ayrı-ayrı gələndə daha gözəl olur. Amma inşallah gələcək konferanslarda ümid edirik ki, elə bizə yaraşan azərbaycanlılar çox mədəni insanlardırlar. Bizə yaraşan odur ki, insanlarımızın müxtəlif görüşləri eyni zamanda bir anda burada mətrah olsun. İnşallah o ümid ilə deyirəm, başqa söz demirəm və artıq mənim sözüm bitdi. İstərdim başqa adminlər alsın, ancaq Əsgərzadə cənabları gəlsələr, yəqin ki, mikrofonu alaram və bir dənə sualım olacaqdır, sualımı da verərəm. Növbədə mən hər halda mikrofonu bıraxıram, admin dostlarımızdan alsınlar, buyursunlar. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun, əziz Urmudan.
Ha, Leyla Hanım, özür istedim. Siz bir de mikrofonu alın lütfen. Dostlar, mənim səsim gəlir bu dəfə. Həbib bəy, mən sizdən xahiş eləyəcəkdim ki, siz mikrofonu alınız. Mən bir Döktor Əsgərzadəyə zəhvırım. Görüm ki, otağa gəlmədilər. Hörmətli Döktor Əsgərzadə, siz otaqda varsınız? Bəli. Pəs mən mikrofonu təhvil verirəm sizə, Həbib bəy, buyurun. Ha, sağ olun, aziz Leyla xanım. Təşəkkür edirəm. Dostlar, biraz gözləyək. Əlbəttə musiqiyə fikirləmirəm o qədər vaxt ola. Ancaq Doktor Əsgərzadə indi gələr. Hər halda söhbətlərindən Leyla xanım demişkən doğrudan doymaq olmur. Vaxtımız təəssüflə çox olmayacaq. Yəni Doktor Əsgərzadə 2 saat daha otağımızda olacaqdı. Bu 2 saatdə mən xahiş edirəm ki, vaxtımızın az olduğuna görə dostlar ki, əl qaldırıblar, tez-tez suallarını bir-bir eləsinlər. Ondan sonra Doktor Əsgərzadə bunlara cavab versin. Sonra biz yenə söhbətimizi davam edəcəyik. Yaşayasınız, var olasınız. Mən görürəm ki, Doktor Əsgərzadə otağa gəldilər. Hə, Doktor Əsgərzadə bəy, siz məni eşidirsinizsə, lütfən bir iki yazın. Mən mikrofonu tapşıracağım birinci Urmudan bəyə sualını sorusun. Hə, çox gözəl. Urmudan bəy, siz sualınızı soruşun. Ondan sonra mən deyərdim ki, heç biz adminlər mikrofonu almayaq. Dostlar arxa-arxaya tez-tez suallarını soruşsunlar. Doktor Əsgərzadə bəydən də xahiş eləyəcəm. Hər zaman cavab vermək istəsələr, bir dənə 5 yazsınlar otaqda, biz mikrofonu tapşıraq onlara. Urmudan bəy, mikrofon sizdədir, buyurun. Urmudan bəydən sonra Yaşay 27 bəy, Ənzabi bəy, İbrahim Əsən bəy sıradadılar. Xahiş eləyəcəm, Doktor Əsgərzadə 5 yazana kimi bir-bir arxa-arxaya tez-tez mikrofonu alın, suallarınızı soruşun lütfən. Buyurun, Urmudan bəy, mikrofon sizdə. Təşəkkür edirəm, Həbib bəy, sağ olun. Əvvəla təşəkkür edirəm doktor cənablarından. Çox gözəl bir konferans idi, çox əhatəli. Sağ olun deyirəm və sualımı verirəm, 2 dəqiqədən çox sürməyəcəkdir. Sualım budur ki, cənab doktor, bilirsiniz, təriflərin sayı hesabı yoxdur. Azərbaycan haqqında milliyyətimiz, kültürümüz, mədəniyyətimiz, tariximiz haqqında, hətta milli hərəkatın tərifi belə kimsə iddia edəməz ki, son tərif verilmişdir, hətta elmi. Bəs sual budur, hər qar ki, təriflər bitməmişdir və bitməyəcəkdir, bəs aya mən soruşa bilərəm ki, və deyə bilərəm ki, zaman dur, mən hələ hazır deyiləm, milli hərəkat dayan, qoy mən hələ tərifimi, tam cami və mani tərifimi bilim də sonra hərəkətə keçin. Sual budur. Təşəkkür edirəm və sağ olun. Salam ərz edirəm. Tamam əzlər, otaqda varsınız. Hər vaxtınız xeyir olsun. Mənim səsim var, əziz admin. Təşəkkür edirəm əziz cənab ağayı Profesor Doktor Əsgərzadə bu otağın dəvətini qəbul edib və gözəl çıxışları üçün və həmçinin bizim ayrı riyarlarımızdan da Döktür Ziyasət bəy, Döktür Əsəd bəy, həmçinin hamısı təşəkkür edirik ki, bu otaqda varsınız. Mən istirdim, ay Döktür Əsgərzadə, bir iki nöqtəyə işarə eləyəm bir balaca, ondan sonra sualımı verəm xidmətsə. Siz söhbətlərinizdə buyurdunuz ki, məsələn, Arazın adını çövürürlə Ərəsə, ya məsələn, Səbəlanı çövürürlə Səvalanı çövürürlə Səbəlana. Bunlar, bilirsiniz, bunlar bir, demək olar, tarixi, bunlar bir sərmayə qüzarlıq elirlə. Nümunəsindən də mən taza deyəcəm, yəni, bir dənə hotel Təbrizdə, hotel Elgölü adında düzəlindi və onun adını qoydular Hotel Pars. Buna etiraz olanda dedilər ki, bu üçün zənciri hoteldir, bu onun üçün Hotel Pars, sonra çox fişərə qoyandan sonra Hotel Pars'ı Elgölü qoyuldu. Bunlar bir dənə mən belə düşünürəm ki, Fars şövinizmi bunlar özləri üçün gələcəklərinə bir demək olar sərvəti qoymaq üçün və demək olar bu nəzərdən ki, bunlar gələcəyə bir problemlər yarasında, siz də söhbətlərinizdə buyurdunuz. Bunlar tarixdə, yazılarda bunu qoyurlar və çox da sadə bərxurd edirlər ki, məsələn,
ərəsi biz farsiyə çoxub. Elə mənim adım Yaşadı, mənim ismi Xassıdır, mənim öz adımı gerək. Bunu çözü adın qoy zindəcanlıq, sənə zindəcanlıq deyirək. Belə gülməlidir bəzi məsələlər, amma bunlar gələcəklər öz vərəsələri üçün sərmayə düzəltmək üçün və bu Azərbaycanı demək olar öz mülklərinə çörmək üçün vərəsələrinə demək olar ki invest edirlər, yəni sərmayə qızarlıq edirlər və bu Addarızadı belə əvəz edirlər və tazalıqda da hamı dostları istəyən diqqətlərini alsınlar.